Yahya'nın nəqlətdiyi müjdə. Birinci fəsil. Başlanğıcda kəlam var idi. Kəlam Allahla birlikdə idi. Kəlam Allah idi. O başlanğıcda Allahla birlikdə idi. Hər şey onun vasitəsilə yarandı və yaranan şeylərdən heç biri onsuz yaranmadı. Həyat onda idi və bu həyat insanların nuru idi. Nur qaranlıqda parlayır, qaranlıqsa onu bürüyə bilmədi. Allahın göndərdiyi bir adam ortaya çıxdı. Onun adı Yəhya idi. O, şəhadət üçün gəldi ki, nur barədə şəhadət eləsin və hamı onun vasitəsilə iman etsin. O, özü nur deyildi. Amma nur barədə şəhadət eləmək üçün gəldi. Bu, həqiqi nuru idi və dünyaya gələrək hər bir insanı işıqlandırırdı. O, dünyada idi. Dünya onun vasitəsilə yarandı. Amma dünya onu tanımadı. Öz diyarına gəldi. Amma soydaşları onu qəbul eləmədi. Lakin onu qəbul eləyənlərin hamısına, adına iman eləyənlərə Allahın övladları olmaq ixtiyarını verdi. Onlar nə qandan, nə bəşər arzusundan, nə də kişi istəyindən deyil, yalnız Allahdan doğuldu. Kəlam bəşər olub, lütf və həqiqətlə dolu olaraq aramızda məskən saldı. Biz də onun ehtişamını, atadan gələn vahid oğulun ehtişamını gördük. Yəhya onun barəsində şəhadət etdi və nida edib, dedi: "Məndən sonra gələn məndən üstündür. Çünki məndən əvvəl var idi" deyib haqqında danışdığım şəxs budur. Hamımız onun bütövlüyündən lütf üstünə lütf aldıq. Qanun Musa vasitəsilə verildi. Lütf və həqiqətsə İsa Məsih vasitəsilə gəldi. Allahı heç kəs heç vaxt görməyib. Amma atanın qucağında olan və Allah olan vahid oğul onu tanıtdı. Yahudi başçıları Yəhyadan, "Sən kimsən?" deyə soruşmaq üçün Yerusəlimdən kahinlərlə levililəri onun yanına göndərdilər. O zaman Yəhya belə şəhadət etdi. O düzünü deyib inkar etmədi və "Mən Məsih deyiləm" deyə bəyan etdi. Onlar Yəhyadan soruşdu: "Bəs sən kimsən? Bəlkə İlyassan?" Yəhya: "Xeyr, o deyiləm" dedi. Soruşdular: "Bəlkə gəlməli olan peyğəmbərsən?" Yəhya: "Xeyr" söylədi. Sonra ona dedilər: "Bəs sən kimsən? Bizi göndərənlərə nə cavab verək? Özün barədə nə deyirsən?" Yəhya dedi: "Mən Yeşaya peyğəmbərin söylədiyi kimi, Rəbbin yolunu düz edin deyə səhrada nida edənin səsiyəm." Göndərilən bəzi fariseylər Yəhyadan soruşdu: "Bəs sən Məsih, İlyas yaxud gəlməli olan peyğəmbər deyilsənsə, nə üçün vəftiz edirsən?" Yəhya onlara cavab verdi: "Mən su ilə vəftiz eləyirəm. Amma aranızda məndən sonra gələn, tanımadığınız bir nəfər dayanır. Mən onun heç çarığının bağını açmağa da layiq deyiləm." Bu hadisələr İordan çayının o tayında olan Bet-Aniyada, Yəhyanın vəftiz etdiyi yerdə baş verdi. Ertəsi gün Yəhya İsanın ona tərəf gəldiyini görüb dedi: "Dünyanın günahını aradan götürən Allah quzusu budur. Məndən sonra bir şəxs gəlir ki, məndən üstündür. Çünki məndən əvvəl var idi" deyib haqqında danışdığım kəs budur. Özüm onu tanımırdım. Amma onun İsrailə zahir olması üçün mən su ilə vəftiz eləyərək gəldim." Yəhya şəhadət edib dedi: "Gördüm ki, ruh göydən göyərçin kimi endi
və onun üzərində qaldı. Özüm onu tanımırdım. Lakin su ilə vəftiz etmək üçün məni göndərənin özü mənə dedi. Ruhun kimin üzərinə enib qaldığın görsən, bil ki, müqəddəs ruhla vəftiz eləyən odur. Mən də görüb, Allahın oğlu budur deyə şəhadət etmişəm. Ertəsi gün yenə Yəhya orada idi. Şagirdlərinin ikisi onun yanında idi. İsa yoldan keçərkən Yəhya ona baxıb dedi. Allah quzusu budur. Həmin iki şagird onun sözlərini eşidib İsa'nın ardınca getdi. İsa dönüb ardınca gəldiklərini görərək onlara, Sizə nə lazımdır? Dedi. Onlar İsa'ya dedi. Rabbi, sən harada qalırsan? Rabbi, müəllim deməkdir. İsa onlara dedi. Mənimlə gəlin, görərsiniz. Onlar gedib İsa'nın harada yaşadığını gördülər və həmin gün onunla qaldılar. 10-cu saat radələri idi. Yəhyadan eşidib İsa'nın ardınca gedən iki nəfərdən biri, Şimon Peterin qardaşı Andrey idi. Sonra o, ilk öncə qardaşı Şimonu tapıb, ona, Biz Məsihi tapdıq, dedi. Məsih məhs olunmuş deməkdir. Onu İsa'nın yanına apardı. İsa Şimona baxıb, dedi. Sən Yəhya oğlu Şimonsan, amma Kefa adlanacaqsan. Kefa isə Petir deməkdir. Ertəsi gün İsa Qalileyaya getmək istədi. O, Filipi tapıb ona, Ardımca gəl, dedi. Filip də Andrey və Petir kimi Betsayda şəhərindən idi. Filip Natanaeli tapıb ona dedi. Musanın qanunda yazdığı, Peyğəmbərlərin də bəhs etdiyi şəxsi, Yusif oğlu Nazaretli insanı tapdıq. Natanael ona dedi. Nazaretdən yaxşı bir şey çıxar. Filip isə ona, Gəl özün bax, dedi. İsa Natanaelin ona tərəf gəldiyini görüb, haqqında belə dedi. Bu, həqiqətən ürəyində hilə olmayan bir İsraillidir. Natanael, Sən məni hardan tanıyırsan? Deyə ondan soruşdu. İsa ona cavab verdi. Filip səni çağırmazdan əvvəl səni əncir ağacının altında gördüm. Natanael ona dedi. Rabbi, sən Allahın oğlusan, İsrailin padşahısan. İsa ona cavab verib dedi. Səni əncir ağacının altında gördüyümü, söylədiyim üçünmü mənə iman edirsən? Sən bunlardan daha böyük şeylər görəcəksən. Yenə ona dedi. Doğrusunu sizə deyirəm. Göyün yarıldığını və Allahın mələklərinin bəşər oğlu üzərinə enib qalxdığını görəcəksiniz. Yəhya 2-ci fəsil. Bunun üçüncü günü Qalileyanın Qana kəndində toy oldu. İsa'nın anası orada idi. İsa ilə şagirdləri də toya çağırılmışdı. Şərab qutaranda anası İsa'ya dedi. Şərabları qalmadı. İsa dedi. Ana, məndən nə istəyirsən? Mənim vaxtım hələ çatmıyor. Anası xidmətçilərə dedi. Sizə nə desə, eləyin. Yahudilərin paçlanma mərasimi üçün orada hər biri 2-3 ölçü su tuta bilən 6 daş küp var idi. İsa xidmətçilərə dedi. Küpləri su ilə doldurun. Onları ağzına qədər doldurdular. O xidmətçilərə dedi. İndi biraz götürüb toy ağasını aparın. Onlar da apardı. Toy ağası şəraba çevrilmiş suyun dadına baxdı. O bunun hardan gətirildiyini bilmirdi. Bunu yalnız suyu götürən xidmətçilər bilirdi. Toy ağası bəyi çağırıb ona dedi. Hər kəs əvvəlcə əla şərabı, çox içiləndən sonra isə adi şərabı təqdim edir. Amma sən əla şərabı indiyə saxlamısan.
İsa Galileyanın Qana kəndində bu ilk əlamətini göstərdi və izzətini üzə çıxardı. Şagirdləri də ona iman etdi. Bundan sonra anası, qardaşları və şagirdləri ilə birgə Kefirnahuma gedib orada bir neçə gün qaldı. Yahudilərin Pasqa bayramı yaxınlaşırdı. İsa Yerusəlimə getdi. Məbəddə öküz, qoyun, göyərçin satanların və sərrafların oturduğunu gördü. İplərdən bir qamçı düzəldib, hamını qoyun və öküzlərlə birgə məbəddən qovdu. Sərrafların masalarını çevirib, pullarını yerə tökdü. Göyərçin satanlara da dedi: "Bunları buradan götürün. Atamın evini bazara döndərməyin." Şagirdləri də: "Evinin qeyrəti məni yandırıb yaxacaq," deyə yazıldığını xatırladılar. Sonra Yahudi başçıları ondan soruşdu: "Bunları etməyə ixtiyarın olduğunu bizə hansı əlamətlə göstərə bilərsən?" İsa onlara cavab verdi: "Bu məbədi dağıdım, 3 günə mən onu təzədən quraram." Onda Yahudi başçıları dedi: "Bu məbəd 46 ilə tikilib. Sən onu 3 günə quracaqsan?" Lakin İsa məbəd deyəndə öz bədənini nəzərdə tuturdu. İsa ölülər arasından dirildiyi zaman şagirdləri onun bu sözləri söylədiyini xatırladılar. Müqəddəs yazıya və İsanın söylədiyi sözə inandılar. İsa Pasxa bayramı zamanı Yerusəlimdə olanda göstərdiyi əlamətləri görən bir çox adam onun adına iman etdi. Amma İsa bütün adamların daxilini bildiyi üçün onlara güvənməzdi. Bir adam haqqında kiminsə ona şəhadət etməsinə ehtiyacı yox idi. Çünki insanın ürəyindən keçənləri bilirdi. Yəhya 3-cü fəsil. Fariseylər arasında Nikodim adlı bir Yahudi rəhbəri var idi. O, gecə ikən İsanın yanına gəlib dedi: "Rabbi, bilirik ki, sən Allahın yanından gələn bir müəllimsən. Çünki Allah ona yar olmasa, heç kəs sənin göstərdiyin əlamətləri edə bilməz." İsa ona cavab verdi: Doğrusunu sənə deyirəm. Bir kəs yenidən doğulmasa, Allahın padişahlığını görə bilməz." Nikodim ondan soruşdu: "Yaşa dolmuş bir adam necə yenidən doğula bilər? O ikinci dəfə anasının bətininə girib doğula bilər?" İsa cavab verdi: Doğrusunu sənə deyirəm. Bir kəs sudan və ruhdan doğulmasa, Allahın padişahlığına daxil ola bilməz. Bəşərdən doğulan bəşərdir, ruhdan doğulan ruhdur. Sənə yenidən doğulmalısınız dediyimə heyrət etmə. Yel istədiyi yerdə əsir, onun səsini eşidirsən, amma hardan gəlib hara getdiyini bilmirsən. Ruhdan doğulmuş adam da belədir." Nikodim, "Bu şeylər necə ola bilər?" deyə soruşdu. İsa ona cavab verdi: "Sən İsrailin müəllimisən. Bunları bilmirsənmi? Doğrusunu sənə deyirəm. Biz bildiyimizi söyləyirik, gördüyümüzə şəhadət edirik, amma siz bizim şəhadətimizi qəbul etmirsiniz. Əgər mən sizə yerdəki işlərdən danışanda inanmırsınızsa, göydəki işlərdən danışsam, necə inanacaqsınız? Heç kəs göyə çıxmayıb, yalnız göydən enmiş bəşər oğlu orada olub. Musa çöldə ilanı yuxarı qaldırdığı kimi, bəşər oğlu da yuxarı qaldırılmalıdır ki, ona iman edən hər kəs əbədi həyata malik olsun. Çünki Allah dünyanı elə sevdi ki, vahid oğlunu verdi. Bunu ona görə etdi ki, ona iman edən hər kəs həlak olmasın, amma əbədi həyata malik olsun. Allah dünyanı mühakimə etmək üçün deyil,
oğlunun vasitəsilə xilas etmək üçün onu dünyaya göndərdi. Ona iman edən mühakimə olunmur, iman etməyən isə artıq mühakimə olunur. Çünki Allahın vahid oğlunun adına iman etməyib. Mühakimə bundan ibarətdir ki, dünyaya nur gəldi. Amma insanlar qaranlığı nurdan daha çox sevdi. Çünki əməlləri şər idi. Pislik edən hər kəs nura nifrət edər. Əməllərinin üzə çıxmaması üçün nura tərəf gəlməz. Həqiqətə əməl edənsə nura tərəf gələr ki, əməllərini Allah naminə etdiyi bəlli olsun. Bundan sonra İsa və onun şagirdləri Yahudiya diyarına gəldi. İsa bir müddət onlarla orada qalıb, vəftiz eləyirdi. Yəhya da Şalim yaxınlığındakı Aynonda vəftiz eləyirdi. Çünki orada çoxlu su var idi. Adamlar da gəlib vəftiz olunurdu. Yəhya hələ zindana salınmamışdı. Bu zaman Yəhyanın şagirdləri ilə bir Yahudi arasında paçlanma barədə mübahisə düşdü. Şagirdləri Yəhyanın yanına gəlib dedilər: Rabbi, İordanın o tayında sənin yanında olan və barəsində şəhadət etdiyin şəxs indi özü vəftiz edir və hamı onun yanına gəlir. Yəhya cavabında dedi: İnsana göydən verilməsə, o heç nə ala bilməz. Mən Məsih deyiləm, lakin ondan əvvəl göndərilmişəm sözümə, özünüz şahidsiz. Gəlin kimindirsə, bəy odur. Amma bəyi gözləyərək ona qulaq asan sağdışı, bəyin səsini eşidib çox sevinir. Mənim sevincim beləcə tam oldu. İndi ona böyümək, mənə kiçilmək gərəkdir. Yuxarıdan gələn hamıdan üstündür. Yer üzündən olan yerə məxsusdur. Və yer barədə danışar. Göydən gələn isə hamıdan üstündür. Nə görüb eşidibsə, ona şəhadət eləyər. Amma şəhadətini heç kəs qəbul eləməz. Onun şəhadətini qəbul eləyən kəs Allahın haqq olduğuna möhür basır. Ona görə ki, Allahın göndərdiyi şəxs Allahın sözlərini söyləyər. Çünki Allah ruhu hədsiz verir. Ata oğlu sevir və hər şeyi onun ixtiyarına verib. Oğula iman eləyən şəxs əbədi həyata malikdir. Oğula itaət etməyənsə həyat görməyəcək. Lakin Allahın qəzəbi onun üzərində qalır. Yəhya 4-cü fəsil. Fariseylər İsanın özünə Yəhyadan daha çox şagird toplayıb vəftiz elədiyi barədə eşitdilər. Əslində, İsanın özü deyil, şagirdləri vəftiz eləyirdi. İsa bundan xəbər tutan kimi, Yahudiyanı tərk edib Qalileyə qayıtdı. Onun yolu Samariyadan keçirdi. O, Yaqubun öz oğlu Yusufə verdiyi torpağa yaxın olan Samariyanın Sixar adlanan şəhərinə gəldi. Yaqubun quyusu orada idi. Yol İsanı yorduğu üçün quyunun yanında oturdu. 6-cı saat radiləri idi. Samariyalı bir qadın quyudan su çəkməyə gəldi. İsa ona, "Mənə su ver içim," dedi. Çünki şagirdləri yemək almaq üçün şəhərə getmişdi. Samariyalı qadın ona dedi, "Sən bir yahudisən, mənsə Samariyalı bir qadın. Sən necə məndən su istəyə bilərsən?" Çünki yahudilər Samariyalılarla ünsiyyət etmir. İsa ona cavab verdi. Əgər sən Allahın bəxşişini və mənə su ver içim deyənin kim olduğunu bilsəydin, özün ondan su istəyərdi. O da sənə həyat suyu verərdi. Qadın ona dedi. Ağa, su çəkmək üçün bir qabın yox. Quyu da dərindir. Bəs o həyat suyunu hardan götürəcəksən? Məyər sən bu quyunu bizə verən, oğulları və mal qarası ilə buradan su içən
atamız Yaqubdan da üstünsən? İsa ona cavab verdi. Bu sudan içən hər kəs yenə susuyar. Amma mənim ona verəcəyim sudan kim içsə, heç vaxt susamaz. Lakin ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su qaynağına çevriləcək. Qadın ona dedi. Aha, bu suyu mənə ver ki, mən heç vaxt susamayım və su çəkmək üçün bura gəlməyim. İsa qadına, Ged ərini çağır və bura gəl, dedi. Qadın da ona, Ərim yoxdur, söylədi. İsa ona dedi, Ərim yoxdur deməklə düz söylədin. Çünki 5 kişin olub, indi səninlə yaşayan da ərin deyil. Sən bunu düz söylədin. Qadın ona dedi, Ağa, görürəm ki, sən peyğəmbərsən. Bizim ata-babalarımız bu dağda ibadət eləyirdi. Amma siz deyirsiniz ki, ibadət eləmək üçün lazımı yer Yerusəlimdədir. İsa ona dedi, Ey qadın, mənə inan. Artıq o zaman yetişir ki, ataya nə bu dağda, nə də Yerusəlimdə ibadət edəcəksiniz. Siz bilmədiyinizə ibadət edirsiniz. Bizsə bildiyimizə ibadət edirik. Çünki xilas yəhudilərdən gəlir. Amma o zaman gəlir və artıq gəlib ki, həqiqi ibadət edənlər ataya ruhda və həqiqətdə ibadət etsin. Ata da özünə belə ibadət edənlər axtarır. Allah ruhdur və ona ibadət edənlər ruhda və həqiqətdə ibadət etməlidir. Qadın ona dedi, Bilirəm ki, Məsih deyilən məhs olunmuş şəxs gələcək və gələndə bizə hər şey bildirəcək. İsa ona dedi, Səninlə danışan odur, o mənəm. Bu arada İsa'nın şagirdləri gəldilər və onun bir qadınla söhbət eləməsinə heyrətləndilər. Ancaq heç biri nə istəyirsən, yaxud niyə o qadınla danışırsan demədi. Bu zaman qadın səhəngini yerə qoydu və şəhərə gedib adamlara dedi. Gəlin, etdiyim bütün əməlləri mənə söyləyən adamı görün. Bəlkə elə Məsih odur. Adamlar da şəhərdən çıxıb İsa'nın yanına gəldilər. Bu arada şagirdlər, Rabbi, yemək ye, deyə ondan xahiş etdilər. Lakin İsa onlara dedi, Məndə elə yemək var ki, siz ondan xəbərsizsiniz. Onda şagirdlər, Görəsən, kimsə ona yemək gətirdi? Deyə bir-birindən soruşdular. İsa onlara dedi, Mənim yeməyim məni göndərənin iradəsini yerinə yetirmək, onun işini tamamlamaqdır. Siz biçinə 4 ay qalıb demirsinizmi? Budur, mən sizə deyirəm, başınızı qaldırıb tarlalara baxın. Məhsul bar verib, biçilməyə hazırdır. Əkən də, biçən də birlikdə sevinsin deyə, indi biçinçi zəhmət haqqı alır və əbədi həyat üçün məhsul toplayır. Bu işlə bağlı biri əkər, biri biçər ifadəsi doğru deyilib. Mən sizi zəhmətini çəkmədiyiniz bir məhsulu biçməyə göndərdim. Başqaları zəhmət çəkdi, sizsə onların zəhmətindən bəhrələndiniz. Etdiyim bütün əməlləri mənə söylədi deyə şəhadət edən qadının sözünə görə, o şəhərdən olan Samariyalıların bir çoxu İsa'ya iman etdi. Sonra Samariyalılar İsa'nın yanına gəlib ondan xahiş etdilər ki, onların yanında qalsın. İsa da 2 gün orada qaldı. Daha çox adam da İsa'nın sözünə görə iman etdi. Onlar qadına deyirdi, Biz artıq sənin sözlərinə görə iman eləmirik. Elə özümüz də eşidib bildik ki, həqiqətən dünyanın xilaskarı budur.
İsa iki gündən sonra oranı tərk edib Qaliliyə tərəf yola düşdü. Çünki Peyğəmbərin öz yurdunda hörməti olmadığı barədə İsa özü bir vaxt şəhadət etmişdi. İndi Qaliliyə gələndə Qaliliyalılar onu qəbul etdi. Çünki onlar da bayram zamanı Yerusəlimə gəlib, onun orada etdiyi hər şeyi görmüşdülər. Beləcə İsa suyu şəraba çevirdiyi Qaliliyanın Qana kəndinə yenə gəldi. Kəfernahumda hökmdarın bir məmuru vardı. Onun oğlu xəstələnmişdi. O, İsanın Yahudiyadan Qaliliyaya gəldiyini eşidib yanına getdi və ondan xahiş elədi ki, gəlib oğlunu sağatsın. Çünki oğlu ölüm ayağında idi. Onda İsa ona dedi, "Siz əlamətlər və xariqələr görməyincə iman etməyəcəksiniz." Hökmdarın məmuru ona dedi, "Ağa, uşağım ölməzdən qabaq gəl." İsa ona, "Get, oğlun sağ salamatdır," dedi. O adam da İsa'nın sözünə inanıb getdi. Evə gələrkən qulları onu qarşılayaraq, oğlunun sağ salamat olduğunu söylədilər. Oğlunun nə vaxt yaxşılaşdığını qullarından soruşdu. Onlar da dedi, "Dünən 7-ci saatda qızdırması düşdü." O zaman ata başa düşdü ki, İsa elə həmin vaxtına oğlun sağ salamatdı demişdi. Onda özü də, bütün ev əhli də İsa'ya iman etdi. Bu, İsa'nın göstərdiyi ikinci əlamət idi. Onu Yahudiyadan Qaliliyaya gələndə etmişdi. Yəhya 5-ci fəsil. Bu hadisələrdən sonra Yahudilərin bir bayramı oldu və İsa Yerusəlimə getdi. Yerusəlimdəki qoyun darvazasının yanında İbranicə Betxasta adlanan 5 eyvanlı bir hovuz vardı. Bu eyvanlarda çoxlu xəstə, kör, topal və iflic adam yatardı. 38 il xəstə olan bir adam da orada idi. İsa onun yatdığını görəndə çoxdan xəstə olduğunu bilərək ondan soruşdu. "Sağalmaq istəyirsənmi?" Xəstə ona cavab verdi. "Ağa, yanımda bir adam yoxdur ki, su çalxalanan zaman məni hovuza salsın. Mən çatınca, başqası məndən əvvəl ora elir." İsa ona dedi, "Qalx döşəyini götür və yeri." O adam həmin anda sağaldı və döşəyini götürüb yeridi. O gün şənbə günü idi. Buna görə də Yahudi başçıları şəfa tapan adama dedi, "Bugün şənbə günüdür. Döşəyini daşımaq qadağandır." O adam onlara cavab verdi, "Məni sağaldan şəxs mənə döşəyini götür və yeri dedi." Ondan soruşdular, "Sənə götür və yeri deyən adam kimdir?" Lakin sağalan adam onun kim olduğunu bilmirdi. Çünki İsa o yerdə olan izdihama qarışmışdı. Bir az sonra İsa məbəddə həmin adamı tapıb dedi, "Bax, sən sağaldın. Bir də günah etmə ki, başına daha pis iş gəlməsin." O adam gedib onu sağaldan şəxsin İsa olduğunu Yahudi başçılarına bildirdi. Buna görə Yahudi başçıları İsa'nı təqib etməyə başladı. Çünki bunları şənbə günü eləyirdi. Lakin İsa onlara dedi, "Mənim atam indiyə qədər iş görür. Mən də iş görürəm." Bundan sonra Yahudi başçıları daha da səylə onu öldürməyə çalışırdılar. Çünki İsa yalnız şənbə gününü pozmadı, həm də Allahın öz atası olduğunu söyləyərək özünü Allaha bərabər saydı. Beləcə İsa onlara dedi, Doğrusunu sizə deyirəm. Oğul atanın nə etdiyini görməsə, özündən bir şey etməz. Çünki ata nə edərsə, oğul da onu edər. Buna görə ki, ata oğlu sevir və özünün etdiyi hər şeyi ona göstərir. Ona bunlardan da böyük işlər göstərəcək ki, siz heyrətlənəsiniz. Ata ölüləri dirildib onlara həyat verdiyi kimi,
Oğul da istədiyi şəxslərə həyat verir. Ata heç kəsi mühakimə etmir, lakin hökm çıxarmağı oğlun ixtiyarına verib ki, hər kəs ataya hörmət etdiyi kimi, oğula da hörmət etsin. Oğula hörmət etməyən, onu göndərən ataya da hörmət etmir. Doğrusunu sizə deyirəm. Mənim sözümə qulaq asıb, məni göndərənə inanan şəxs əbədi həyata malikdir və ona hökm çıxarılmayacaq, əksinə, ölümdən həyata keçib. Doğrusunu sizə deyirəm. Allah oğlunun səsini ölülərin eşitdiyi zaman gəlir və artıq gəlib. Bunu eşidənlər yaşayacaq. Çünki atanın özündə həyat olduğu kimi, oğula da özündə həyat olmağı bəxş etdi. Hökm çıxarmaq səlahiyyətini də ona verdi, çünki o, bəşər oğludur. Buna heyrət etməyin. Çünki elə bir zaman gəlir ki, qəbirdə yatanların hamısı onun səsini eşidib, qəbirlərindən çıxacaq, yaxşılıq edənlər həyat üçün diriləcək, pislik edənlərsə hökm üçün diriləcək. Mən özümdən heç nə edə bilmərəm. Eşitdiyim kimi mühakimə edərəm və mənim verdiyim hökm ədalətlidir. Çünki məqsədim öz iradəmi deyil, məni göndərənin iradəsini yerinə yetirməkdir. Əgər mən özüm barədə şəhadət etsəydim, şəhadətim etibarlı olmazdı. Lakin mənim barəmdə şəhadət edən başqasıdır və mənim barəmdə etdiyi şəhadətin etibarlı olduğunu bilirəm. Siz Yahyanın yanına adamlar göndərdiniz və o həqiqətə şəhadət etdi. Lakin insandan şəhadət qəbul etdiyim üçün deyil, yalnız sizin xilas olmağınız üçün bunları söyləyirəm. Yahya yanan və nur saçan bir çıraq idi. Siz bir müddət onun işığında sevinmək istədiniz. Amma mənim barəmdə olan şəhadət Yahyanın şəhadətindən üstündür. Çünki atanın mənə tam yerinə yetirmək üçün tapşırdığı işlər, indi etdiyim bu işlər mənim barəmdə şəhadət edir ki, ata məni göndərib. Məni göndərən atanın özü də mənim barəmdə şəhadət etdi. Siz heç vaxt nə onun səsini eşitmisiniz, nə də surətini görmüsünüz. Onun kəlamının da sizdə qalmasına imkan vermirsiniz. Çünki onun göndərdiyi şəxsə inanmırsınız. Siz müqəddəs yazıları araşdırırsınız. Çünki düşünürsünüz ki, onların vasitəsilə əbədi həyata malik olacaqsınız. Ancaq onlar da mənim barəmdə şəhadət edir. Siz isə həyata malik olmaq üçün mənə tərəf gəlmək istəmirsiniz. İnsanlardan izzət qəbul etmirəm. Amma sizi tanıyıb bilirəm ki, ürəyinizdə Allah məhəbbəti yoxdur. Mən atamın adı ilə gəlmişəm, amma siz məni qəbul etmirsiniz. Əgər bir başqası öz adı ilə gəlsə, onu qəbul edərsiniz. Siz bir-birinizdən izzət qəbul edirsiniz. Bir olan Allahdan gələn izzəti isə axtarmırsınız. Və sonda necə iman edə bilərsiniz? Güman etməyin ki, mən sizi atanın önündə ittiham edəcəyim. Sizi ittiham edən ümid bağladığınız Musadır. Əgər siz Musaya inansaydınız, mənə də inanardınız. Çünki o mənim barəmdə yazıb, lakin onun yazdıqlarına inanmırsınızsa, mənim sözlərimə necə inanacaqsınız? Yahya 6-cı fəsil. Bu hadisələrdən sonra İsa Qalileya Tiberiya gölünün o biri sahilinə keçdi. Böyük bir izdiham onun ardınca gedirdi. Çünki onun xəstələrlə göstərdiyi əlamətləri görürdü. İsa dağa çıxıb şagirdləri ilə oturdu.
Yahudilərin Pasqa bayramı yaxınlaşırdı. İsa başını qaldıraraq böyük bir izdihamın yanına gəldiyini görüb Filipə dedi: "Hardan çörək alıb bu adamları yedirək?" Bu sözləri onu sınamaq məqsədi ilə söylədi. Çünki özü nə edəcəyini bilirdi. Filip ona cavab verdi: "Bunlara 200 dinarlıq çörək də çatmaz ki, hərəsi bir tikə yemək yesin." Şagirdlərindən biri olan Şimon Peterin qardaşı Andrey ona dedi: "Burada 5 kiçik arpa çörəyi ilə 2 balığı olan bir oğlan var. Amma bu qədər adam üçün bunlar nədir ki?" İsa: "Xalqı yerə oturdum," dedi. Ora otla örtülmüşdü. Xalq da oturdu. Kişilərin sayı 5000-ə yaxın idi. O zaman İsa çörəkləri götürüb şükr eləyərək balıqlarla birgə oturanlara, hər kəsə istədiyi qədər payladı. Onlar yeyib doyandan sonra İsa şagirdlərinə dedi: "Artıq qalan hissələri toplayın ki, heç bir şey zayi olmasın." Bunları topladılar və 5 arpa çörəyini yiyənlərin qabağından qalan hissələrdən 12 zənbil doldurdular. O zaman İsa'nın göstərdiyi əlaməti görən adamlar, "Həqiqətən dünyaya gəlməli olan peyğəmbər budur," deyirdi. İsa bildi ki, adamlar gəlib onu padişah etmək üçün zorla aparmağa hazırlaşır. Buna görə də tək başına dağa çəkildi. Axşam çatanda İsa'nın şagirdləri gölə enib bir qayığa mindilər. Onlar gölün o biri sahilində olan Kefernahuma gelirdi. Qaranlıq düşmüşdü, amma İsa hələ onların yanına gəlməmişdi. Güclü külək əsdiyindən göl dalğalanırdı. Onlar beləcə avar çəkib 25 ya 30 stadi gedəndən sonra gördülər ki, İsa gölün üstü ilə yeriyir və qayığa yaxınlaşır. Qorxdular. Amma İsa onlara, "Mənəm, qorxmayın," dedi. Onda şagirdlər onu məmnunluqla qayığa götürdülər. Sonra qayıq o andaca getdikləri sahilə çatdı. Ertəsi gün gölün o biri sahilində qalan xalq başa düşdü ki, orada yalnız bir qayıq olub. İsa öz şagirdləri ilə həmin qayığa minməyib, şagirdləri onsuz gedib. O arada Tiberiyadan digər qayıqlar rəb şükür eləyəndən sonra yemək yedikləri yerin yaxınlığına gəldi. Beləcə xalq İsa'nın da, şagirdlərinin də orada olmadığını görüb, qayıqlara minərək İsa'nı axtara-axtara Kefernahuma gəldi. İsa'nı gölün o biri sahilində görəndə, "Rabbi, bura nə vaxt gəldin?" deyə soruşdular. İsa onların cavabında dedi: Doğrusunu sizə deyirəm, əlamətlər gördüyünüz üçün deyil, çörək yeyib doyduğunuz üçün mən axtarırsınız. Keçib gedən yemək üçün deyil, əbədi həyat verən, daim qalan yemək üçün işlər görün. Onu sizə bəşər oğlu verəcək. Çünki ata Allah ona öz möhürünü vurub. Onlar İsa'dan soruşdu: "Allahın istədiyi işləri görmək üçün biz nə etməliyik?" İsa onlara cavab verdi: "Allahın istədiyi iş budur. Onun göndərdiyi şəxsə iman edin." Onlar İsa'ya dedi: "Sən nə əlamət göstərərsən ki, görüb sənə inanaq? Nə iş görəcəksən?" "Atababalarımız çöldə manna yedi. Bu barədə yazılıb. Onlara yemək üçün göydən çörək verdi." Onda İsa onlara dedi: Doğrusunu sizə deyirəm, sizə göydən çörək verən Musa deyildi. Göydən həqiqi çörəyi sizə verən atamdır. Çünki Allahın çörəyi budur ki, göydən enir və dünyaya həyat verir." Ona dedilər: "Ağa, sən daim bizə bu çörəyi ver." İsa onlara dedi: "Həyat çörəyi mənəm.
Mənim yanıma gələn heç vaxt acmaz. Mənə iman edən heç vaxt susamaz. Lakin sizə dedim ki, məni görürsünüz, amma iman etmirsiniz. Atanın mənə verdiyi şəxslərin hamısı yanıma gələcək və yanıma gələni heç vaxt kənara atmaram. Çünki öz iradəmi deyil, məni göndərənin iradəsini yerinə yetirmək üçün göydən inmişəm. Məni göndərənin iradəsi budur ki, mənə verdiyi şəxslərin heç birini həlak olmağa qoymayım, lakin son gündə onları dirildim. Çünki atamın iradəsi budur ki, oğlu görüb ona iman edən hər şəxs əbədi həyata malik olsun və mən onu son gündə dirildim. Bunun cavabında yəhudilər İsa'nın göydən inmiş çörək mənəm sözünə görə deyinib dedilər. Bu, ata-anasını tanıdığımız Yusuf'un oğlu olan İsa deyil. İndi necə olur ki, göydən enmişəm deyir. İsa onlara cavab verdi. Öz-özünüzə deyinmi? Əgər məni göndərən ata bir kəsi cəzb etməsə, o mənim yanıma gələ bilməz. Yanıma gələni isə mən son gündə dirildəcəyəm. Peyğəmbərlərin kitablarında yazılıb, onların hamısını Allah öyrədəcək. Atadan eşidib öyrənən hər kəs mənim yanıma gəlir. Əlbəttə, Allahdan gələn şəxsdən savayı atanı heç kəs görmür. Yalnız o atanı görür. Doğrusunu sizə deyirəm. İman edən əbədi həyata malikdir. Həyat çörəyi mənəm. Ata-babalarınız çöldə manna yedilər və öldülər. Bu isə göydən inən elə bir çörəkdir ki, ondan yiyən şəxs heç vaxt ölməz. Göydən inmiş canlı çörək mənəm. Əgər kimsə bu çörəkdən yesə, əbədi yaşayar. Dünyanın həyatı üçün verəcəyim çörək öz ətimdir. Bunun cavabında yəhudilər, bu adam yemək üçün öz ətini bizə necə verə bilər? Deyib bir-birləri ilə mübahisə etdilər. Onda İsa onlara dedi, Doğrusunu sizə deyirəm. Bəşər oğlunun ətindən yiyib qanından içməsəniz, daxilinizdə həyat olmayacaq. Mənim ətimdən yiyib qanımdan içən əbədi həyata malikdir və mən onu son gündə dirildəcəyəm. Çünki mənim ətim həqiqi yemək, qanım da həqiqi içkidir. Mənim ətimdən yiyib qanımdan içən məndə qalır, mən də onda qalıram. Var olan ata məni göndərdiyi kimi, mən də atanın sayəsində yaşadığım kimi, məndən yiyən də mənim sayəmdə yaşayacaq. Göydən inmiş çörək budur. Ata-babalarınızın yediyi kimi deyil. Onlar öldü, amma bu çörəyi yiyən əbədi yaşayacaq. İsa bu sözləri Kifirnahumda, sinagogda təlim öyrədərkən söylədi. Şagirdlərindən bir çoxu bu sözləri eşidəndə dedi. Bu söz qəlizdir. Bunu kim anlaya bilər? Lakin İsa şagirdlərinin buna görə deyindiklərini duyaraq onlara dedi. Bu söz sizi büdrədirmi? Yaxşı bəs bəşər oğlunun əvvəllər olduğu yerə qalxdığını görsəniz necə? Həyat verən ruhdur. Cismani təbiyyətinsə heç faydası yoxdur. Sizə söylədiyim sözlər ruh və həyat gətirir. Lakin sizin aranızda iman etməyənlər var. Çünki İsa iman etməyənlərin və ona xəyanət edəcək adamın kim olduğunu əvvəlcədən bilirdi. O dedi, buna görə də sizə söylədim ki, əgər ata bir kəsə imkan verməsə,
o mənim yanıma gələ bilməz. Bunlardan sonra şagirdlərinin çoxu İsa'dan ayrılıb, daha onunla gəzmirdi. Onda İsa 12 şagirdə dedi: Yoxsa siz də məni tərk etmək istəyirsiniz? Şimon Peter ona cavab verdi: Ya Rəb, biz kimin yanına gedək? Əbədi həyatın sözlərini söyləyən sənsən. Biz də iman etmişik və bilirik ki, Allahın müqəddəsi sənsən. İsa onlara dedi: Siz 12 şagirdi mən seçmədimmi? Amma sizdən biri iblisdir. O bu sözləri Şimon İskariot oğlu Yahuda barədə söylədi. Çünki 12 şagirddən biri olduğu halda İsa'ya xəyanət edəcəkdi. Yəhya 7-ci fəsil. Bu hadisələrdən sonra İsa yalnız Qalileyada gəzirdi. Yahudi başçılarının onu öldürməyə çalışdıqlarına görə daha Yahudiyada gəzmək istəmirdi. Yahudilərin çardaqlar bayramı yaxınlaşırdı. Qardaşları İsa'ya dedi: Buradan çıxıb Yahudiyaya get ki, şagirdlərin də etdiyin işləri görsün. Çünki özünü məşhur etməyə çalışan adam heç nəyə gizlicə etməz. Sən bunları edirsənsə, özünü dünyaya tanıttır. Çünki qardaşları da ona iman etmirdi. Onda İsa onlara dedi: Mənim vaxtım hələ gəlməyib. Sizin üçünsə hər vaxt münasibdir. Dünya sizə nifrət edə bilməz, amma mənə nifrət edir. Çünki mən onun əməllərinin şər olduğuna şəhadət edirəm. Siz bayrama gedin. Mənsə hələ vaxtım tamam olmadığı üçün bu bayrama getməyəcəyim. İsa bu sözləri söylədikdən sonra Qalileyada qaldı. Ancaq onun qardaşları bayrama gedəndən sonra o da açıq yox, gizlicə bayrama getdi. Yahudi başçıları bayramda İsa'nı axtararaq "O hardadır?" deyirdilər. Cəmaat arasında onun barəsində çoxlu dedikodu gəzirdi. Bəzisi "Yaxşı adamdır." Başqaları isə "Xeyr, xalqı aldadır." deyirdi. Lakin Yahudi başçılarının qorxusundan heç kəs onun barəsində açıq danışmırdı. Artıq bayramın yarısı keçəndə İsa məbədə gedib təlim öyrətməyə başladı. Yahudi başçıları buna heyrətlənib dedilər: Bu adam yaxşı təhsil almadığı halda necə olub ki, savadlıdır? İsa da onlara cavab verdi: Öyrətdiyim təlim mənim deyil, məni göndərənindir. Kim onun iradəsini yerinə yetirmək istəyirsə, təlimimin Allahdan olduğunu, yoxsa özümdən söylədiyimi biləcək. Özündən söyləyən öz izzətini axtarır. Lakin onu göndərənə izzət axtaran şəxs haqdır. Onda yalan olmaz. Qanunu sizə Musa vermədi mi? Amma heç biriniz qanuna əməl etmirsiniz. Niyə məni öldürməyə çalışırsınız? Xalq cavab verdi: Səndə kim var? Kim səni öldürməyə çalışır? İsa onlara dedi: Mən bir iş gördüm və hamınız buna heyrətlənirsiniz. Musa sizə sünnət etməyi buyurdu. Amma Musa yox, ata-babalarınız bunun əsasını qoydu. Siz şənbə günü də bir adamı sünnət edirsiniz. Musanın qanunu pozulmasın deyə şənbə günü adam sünnət edilir. Bəs şənbə günü bir adamı tamam sağaltdığıma görə mənə niyə qəzəblənirsiniz? Zahirə görə mühakimə etməyin, ədalətlə mühakimə edin. Onda Yerusəlimlilərin bəzisi dedi: Öldürməyə çalışdıqları bu deyil? Budur, o açıq danışır, amma ona bir söz demirlər. Bəlkə rəhbərlər doğrudan da onun məsul olduğunu öyrəniblər. Amma bu adamın hardan olduğunu bilirik. Halbuki Məsih gələndə onun hardan olduğunu heç kəs bilməyəcək. İsa məbəddə təlim öyrədərkən nida edib dedi: Doğrudan da məni tanıyırsınızmı? Hardan gəldiyimi bilirsinizmi?
Mən özümdən gəlmədim. Lakin məni göndərən haqdır. Siz onu tanımırsınız. Mənsə onu tanıyıram. Çünki ondan gəlmişəm. Və o məni göndərdi. Bu sözlərə görə onu tutmağa çalışdılar. Lakin heç kəs ona toxunmadı. Çünki vaxtı hələ çatmamışdı. Ancaq xalqdan çoxları ona iman edib, dedilər. Məsih gələndə bu adamın etdiklərindən çox əlamət göstərəcək? Fariseylər xalqın İsa haqqında belə dedikodu etdiyini eşitdilər. Başçı kahinlər və fariseylər onu tutmaq üçün mühafizəçilər göndərdi. İsa dedi, Bir az müddətdə mən sizinlə olacağam, sonra isə məni göndərənin yanına gedəcəyim. Siz məni axtarıb tapmayacaqsınız və mənim olacağım yerə gələ bilməzsiniz. Bunun cavabında yahudilər öz aralarında dedilər, Bu adam hara gedəcək ki, onu tapa bilməyəcəyik. Yunanlar arasında səfələnmiş yahudilərin yanına gedib, Yunanlara təlimi verəcək. Siz məni axtarıb tapmayacaqsınız və mənim olacağım yerə siz gələ bilməzsiniz sözü ilə nə demək istəyir? Bayramın sonuncu, təntənəli günündə İsa qalxıb nida eləyərək dedi, Kim susayıbsa yanıma gəlib işsin. Müqəddəs yazılarda deyildiyi kimi, mənə iman edənin daxilindən həyat suyu axan çaylar çıxacaq. Bunu ona iman eləyənlərin alacaqları ruh barədə söylədi. Ruh isə hələ yox idi. Çünki İsa hələ izzətlənməmişdi. Xalqın bir qismi bu sözləri eşidəndə, Bu doğrudan da gəlməli olan peyğəmbərdir, dedilər. Başqaları isə, Bu Məsihdir, söylədi. Ancaq bəziləri dedi, Nə? Məsih Qaliliyadan mı gəlir? Müqəddəs yazılarda deyilmir ki, Məsih Davudun nəslindən, Davudun yaşadığı Betlehem kəndindən gəlir? Beləcə İsa barədə xalq arasında fikir ayrılığı oldu. Bəziləri onu tutmaq istədi, amma heç kəs ona toxunmadı. Buna görə də mühafizəçilər başçı kahinlərin və fariseylərin yanına qayıtdı. Onlar mühafizəçilərdən, Niyə onu gətirmədiniz? Deyə soruşdu. Mühafizəçilər cavab verdi. Hələ indiyəcən heç bir insan belə danışmayıb. Fariseylər onlara dedi, Yoxsa sizi də alladı. Görün bir rəhbər, yaxud bir farisey ona iman elədi. Bu qanunu bilməyən xalqa gəlincə, onlar lənətə gəlib. Aralarından biri bundan qabaq İsa'nın yanına gələn Nikodim onlara dedi. Qanunumuza görə bir adama qulaq asmadan və nə etdiyini bilmədən onu mühakimə etmək doğrudurmu? Onlar Nikodimə dedi. Bəlkə sən də Qaliliyadansan. Araşdırsan görərsən ki, Qaliliyadan peyğəmbər çıxmaz. Bundan sonra hər kəs öz evinə getdi. Yəhya 8-ci fəsil Lakin İsa Zeytun dağına getdi. Səhər tezdən yenə məbədə gəldi. Bütün xalq onun yanına toplaşdı. O da oturub onlara təlim öyrətməyə başladı. İlahiyyatçılar və fariseylər zina üstündə tutulmuş bir qadını ora gətirdilər. Onu ortaya çıxarıb İsa'ya dedilər. Müəllim, bu qadın zina edərkən əməlində yaxalandı. Qanunda Musa bizə əmr edib ki, belələrini daşqalaq edək. Bəs sən nə deyirsən? Bunu İsa'nı sınamaq üçün deyirdilər. Onu ittiham eləmək üçün bəhanə axtarırdılar. Amma İsa əyilib barmağı ilə yerə yazı yazmağa başladı. Ondan təkrar soruşduqları zaman dikəlib, onlara dedi. Sizdən kim günahsızdırsa, qadına birinci daş atsın. Sonra yenə əyilib yerə yazı yazdı. Bu sözləri eşidənlər başda ağsaqqallar olmaqla, hamı bir-bir oradan uzaqlaşdı.
İsa'nı tək qoydular. Qadın da ortada idi. İsa dikəlib ona dedi: Qadın, onlar hara getdi? Bəs heç kim səni məhkum etmədi? Qadın: Heç kim, ağa, dedi. Onda İsa dedi: Mən də səni məhkum etmirəm. Get, daha günah etmə. Sonra İsa yenə xalqa dedi: Dünyanın nuru mənəm. Mənim ardımca gələn heç vaxt qaranlıqda gəzməyəcək. Həyat nuruna malik olacaq. Fariseylər ona dedi: Sən öz barəndə şəhadət edirsən. Sənin şəhadətin etibarlı deyil. İsa onlara cavab verdi: Mən öz barəmdə şəhadət etsəm də, şəhadətim etibarlıdır. Çünki hardan gəlib hara gedəcəyimi bilirəm. Siz isə mənim hardan gəlib hara gedəcəyimi bilmirsiniz. Siz bəşər qaydalarına görə mühakimə edirsiniz. Mənsə heç kəsi mühakimə etmirəm. Mən mühakimə etsəm də, verdiyim hökm doğrudur. Çünki tək deyiləm, məni göndərən ata da mənimlədir. Sizin qanununuzda da yazılıb ki, iki nəfərin şəhadəti etibarlıdır. Mən öz barəmdə şəhadət edirəm, məni göndərən ata da mənim barəmdə şəhadət edir. Onda İsa'dan soruşdular: Atan hardadır? İsa cavab verdi: Siz nə məni, nə də atamı tanıyırsınız. Əgər məni tanısaydınız, atamı da tanıyardınız. İsa bu sözləri məbəddə, nəzir qutuları olan yerdə təlim öyrədərkən söylədi. Heç kəs də onu tutmadı, çünki vaxtı hələ gəlməmişdi. Sonra İsa yenə onlara dedi: Mən çıxıb gedirəm. Siz məni axtaracaqsınız və öz günahınız içində öləcəksiniz. Siz mənim gedəcəyim yerə gələ bilməzsiniz. Onda yəhudilər dedi: Məyər o özünü öldürəcək ki, siz mənim gedəcəyim yerə gələ bilməzsiniz, deyir. İsa onlara dedi: Siz aşağıdansınız, mən yuxardanam. Siz bu dünyadansınız, mənsə bu dünyadan deyiləm. Buna görə də sizə günahlarınız içində öləcəksiniz dedim. Əgər inanmasanız ki, o mənəm, günahlarınız içində öləcəksiniz. Onda, sən kimsən? Deyə İsa'dan soruşdular. İsa onlara dedi: Əvvəlcədən sizə nə söyləyirəmsə oyam. Sizin barənizdə söyləyəcəyim və mühakimə edəcəyim çox şeylər var. Lakin məni göndərən haqdır və mən ondan eşitdiklərimi dünyaya söyləyirəm. İsa'nın onlara ata barədə danışdığını anlamadılar. Onda İsa dedi: Bəşər oğlunu yuxarı qaldırdığınız vaxt biləcəksiniz ki, o mənəm və özümdən bir şey etmirəm. Ancaq ata mənə necə öyrədibsə, o cür danışıram. Məni göndərən mənimlədir. O məni tək qoymadı. Çünki mən daim onun xoşuna gələnləri edirəm. İsa bu sözləri söylədiyi zaman bir çox adam ona iman etdi. O zaman İsa ona inanmış yəhudilərə dedi: Əgər siz mənim sözümə sadiq qalsanız, həqiqətən mənim şagirdlərimsiniz. Onda siz həqiqəti biləcəksiniz və həqiqət sizi azad edəcək. Yahudilər İsa'ya cavab verdi: Biz İbrahimin nəslindənik. Heç kəsə heç vaxt kölə olmamışıq. Bəs sən niyə azad olacaqsız deyirsən? İsa onlara dedi: Doğrusunu sizə deyirəm. Günah edən hər kəs günahın köləsidir. Kölə evdə daim qalmaz, oğulsa daim qalar. Buna görə də əgər oğul sizi azad etsə,
həqiqətən də azad olacaqsınız. İbrahimin nəslindən olduğunuzu bilirəm, ancaq bununla belə məni öldürməyə çalışırsınız. Çünki mənim sözüm sizin ürəyinizdə yer tapmır. Mən atanın yanında gördüklərimi söyləyirəm, sizsə öz atanızdan eşitdiklərinizi yerinə yetirirsiniz. Onlar İsa'nın cavabında, Bizim atamız İbrahimdir, dedi. İsa onlara dedi, İbrahimin övladları olsaydınız, İbrahimin etdiyi əməlləri edərdiniz. Sizsə indi məni, Allahdan eşitdiyi həqiqəti sizə söyləyən adamı öldürməyə çalışırsınız. İbrahim belə etmədi. Siz öz atanızın əməllərini edirsiniz. Ona dedilər, Biz zinadan doğulmamışıq. Bizim bir atamız var. O da Allahdır. İsa onlara dedi, Əgər Allah sizin atanız olsaydı, məni sevərdiniz. Çünki mən Allahdan çıxıb gəlmişəm və indi buradayam. Mən özümdən gəlmədim, lakin o məni göndərdi. Söylədiyimi niyə anlamırsınız? Çünki mənim sözümü dinləyə bilmirsiniz. Siz atanız iblisdənsiniz və atanızın arzularını yerinə yetirmək istəyirsiniz. O başlanğıcdan qatil idi və həqiqətə sadiq qalmadı. Çünki onda həqiqət yoxdur. Yalan söyləyəndə öz xasiyyətinə görə söyləyir. Çünki yalançıdır və yalanın atasıdır. Mənsə həqiqəti söylədiyim üçün siz mənə inanmırsınız. Sizdən kim sübut edər ki, mən bir günah etmişəm? Mən həqiqəti söyləyirəmsə, niyə mənə inanmırsınız? Allahdan olan şəxs Allahın sözlərini dinləyər. Sizsə dinləmirsiniz. Çünki Allahdan deyilsiniz. Yahudilər cavabında ona dedi, Sən Samariyalısan və səndə cin var. Məyər doğru demirik? İsa cavab verdi, Məndə cin yoxdur, amma atama hörmət edirəm. Sizsə məni hörmətdən salırsınız. Mən özümə izzət axtarmıram. Mənə izzət axtaran və bu işi mühakimə edən biri var. Doğrusunu sizə deyirəm. Kim mənim sözümə riayət edərsə, heç vaxt ölüm görməyəcək. Yahudilər ona dedi, İndi bildik ki, səndə cin var. İbrahim də öldü, peyğəmbərlər də, amma sən, kim mənim sözümə riayət edərsə, heç vaxt ölməyəcək deyirsən. Yoxsa sən atamız İbrahimdən də üstünsən. O da öldü, peyğəmbərlər də. Ax, sən özünü kim sayırsan? İsa cavab verdi. Əgər mən özümü izzətləndirirəmsə, mənim izzətim heçdir. Amma məni izzətləndirən atamdır. Siz onun barəsində Allahımızdır deyirsiniz, lakin onu tanımırsınız. Mənsə onu tanıyıram. Əgər onu tanımıram desəydim, sizin kimi yalançı olardım. Lakin mən onu tanıyıram və sözünə riayət edirəm. Atanız İbrahim, Mənim günümü görəcəyi üçün şad oldu, görüb sevindi. Buna görə yahudilər ona dedi, Sənin heç 50 yaşın yoxdur, İbrahimi necə görmüsən? İsa onlara dedi, Doğrusunu sizə deyirəm. İbrahim olmazdan qabaq var olan mənəm. O zaman İsa'nı daşqalaq eləmək üçün yerdən daş götürdülər. Ancaq İsa gizləndi və məbəddən çıxdı. Yəhya 9-cu fəsil İsa yolla gedərkən anadan gəlmə kör bir adam gördü. Şagirdləri ondan soruşdu. Rabbi, kim günah işlətdi ki, bu adam kör doğuldu? Özü, yoxsa ata-anası?
İsa cevap verdi: Ne özü günah etdi, ne de atanası. Ama Allah'ın işleri onun hayatında görünsün diye bel oldu. Ne kadar ki gündüzdür, məni göndərənin işlerini görməliyik. Tezliklə gecə gəlir. O zaman heç kim işləyə bilməz. Dünyada olduğum müddətdə dünyanın nuru mənəm. Bu sözləri deyəndən sonra yerə tüpürdü. Tüpürcə ilə palçıq düzəltdi. Və palçığı kör adamın gözlərinə sürtdü. Sonra ona dedi: Get, Şiloah hovuzunda yuyun. Şiloah göndərilmiş deməkdir. O da gedib yuyundu və gözləri açılmış halda qayıtdı. Qonşuları və onu əvvəllər bir dilənçi kimi tanıyanlar deyirdi: Əvvəllər oturub dilənən adam bu deyil? Bəzisi: Odur, dedi. Bəzisi: Xeyr, amma onu oxşuyur, dedi. Özü isə: Mənəm, dedi. Ondan: Elə isə gözləri necə açıldı, deyə soruşdular. O cavab verdi: İsa deyilən adam palçıq düzəldib gözlərimə sürtdü və mənə Şiloah hovuzuna get, yuyun dedi. Mən də gedib yuyundum və gözlərim açıldı. Ondan: Bəs İsa hardadır, deyə soruşdular. O isə: Bilmirəm, dedi. Əvvəllər kör olan adamı fariseylərin yanına apardılar. İsa'nın palçıq düzəldib onun gözlərini açdığı gün şənbə günü idi. Fariseylər o adamdan gözlərinin necə açıldığını soruşdular. O adam da onlara dedi: O mənim gözlərimə palçıq qoydu. Mən də yuyundum və indi görürəm. Onda fariseylərdən bəzisi dedi: Bu adam Allahdan gəlməyib, çünki şənbə gününə riayət etmir. Başqaları isə dedi: Günahkar adam belə əlamətləri necə göstərə bilər? Onların arasında fikir ayrılığı düşdü. Onda yenə kör adamdan soruşdular: Bəs sən bu adam barədə nə deyirsən? Axı o sənin gözlərini açdı. Kör adam: O peyğəmbərdir, dedi. Yahudi başçıları gözləri açılmış adamın ata-anasını çağırmayınca onun kör olub gözləri açıldığına inanmadılar. Ata-anasından soruşdular: Kör doğulduğunu söylədiyiz oğlunuz budur. Elə isə necə olur ki, indi görür? Ata-anası dedi: Bilirik ki, bu bizim oğlumuzdur və kör doğulub. Amma bilmirik ki, indi necə görür, ya gözlərini kim açıb? Özündən soruşun, həddi buluğa çatıb, qoy özü barədə özü danışsın. Ata-anası Yahudi başçılarından qorxduqları üçün bu sözləri söylədilər. Çünki Yahudi başçıları artıq qərar almışdılar ki, İsa'nın Məsih olduğunu iqrar edən hər kəs sinagogdan qovulsun. Buna görə də o adamın ata-anası həddi buluğa çatıb özündən soruşun dedi. Yahudi başçıları əvvəllər kör olan adamı ikinci dəfə çağırıb ona dedilər: Allahın izzəti naminə doğru söylə. Biz bu adamın günahkar olduğunu bilirik. O da cavab verdi: O adamın günahkar olub olmadığını bilmirəm. Bir şey bilirəm ki, əvvəl kör idim, amma indi görürəm. Ondan soruşdular: O sənə nə etdi? Gözlərini necə açdı? Onlara cavab verdi: İndicə sizə söylədim, amma qulaq asmadınız. Niyə bunu yenə eşitmək istəyirsiniz? Bəlkə siz də onun şagirdi olmaq istəyirsiniz. Onu söyüb dedilər: Onun şagirdi sənsən, bizsə Musanın şagirdləriyik. Biz Allahın Musa ilə danışdığını bilirik. Bu adamınsa hardan gəldiyini bilmirik. O adam onlara dedi: Qəribədir ki, siz onun hardan gəldiyini bilmirsiniz. Amma o mənim gözlərimi açdı. Allahın günahkarlara qulaq asmadığını bilirik. Lakin mömin olub, Allahın iradəsinə əməl eləyən adama o qulaq asır. Əzəldən bəri eşidilməyib ki, kimsə anadan gəlmə kör bir adamın gözlərini açsın. Əgər bu adam Allahdan gəlməsəydi, heç nə eləyə bilməzdi. Onlar o adama cavab verdi:
Başdan ayağa günah içində doğuldun. İndi sən mi bizə dərs verirsən? Onda onu bayra atdılar. O adamı bayra atdıqlarını İsa eşitdi və onu tapıb dedi. Sən bəşər oğluna iman edirsənmi? O soruşdu. Ağa, o kimdir ki ona iman edim? İsa ona dedi. İndi gördüyün və səninlə danışan adam odur. O da. Ya Rəbb, iman edirəm. Dedi və İsa'ya səcdə etdi. İsa dedi. Mühakimə etmək üçün bu dünyaya gəldim ki, qoy görməyənlər görsün, görənlərsə kör olsun. Onun yanında olan bəzi fariseylər bu sözləri eşidib, Yoxsa biz də körük, deyə ondan soruşdular. İsa onlara dedi, Əgər kör olsaydınız, günahınız olmazdı. Amma indi görürük dediyiniz üçün, günahınız üstünüzdə qalır. Yəhya 10-cu fəsil Doğrusunu sizə deyirəm. Qoyun ağlına qapıdan girməyib başqa yerdən aşan oğru və quldurdur. Amma qapıdan girən qoyunların çobanıdır. Keşikçi qapını onun üzünə açar və qoyunlar onun səsinə qulaq asar. O da öz qoyunlarını adları ilə çağırar və onları çölə çıxarar. Öz qoyunlarının hamısını çölə çıxarandan sonra onların önündə gedər və qoyunlar da ardınca gedər, çünki onun səsini tanıyırlar. Amma yad adamın ardınca getməzlər, ondan qaçarlar, çünki yad adamların səsini tanımazlar. İsa bu məsəli onlara söylədi. Amma onlar İsa'nın sözlərinin mənasını anlamadı. İsa yenə onlara dedi. Doğrusunu sizə deyirəm. Qoyunların qapısı mənəm. Məndən əvvəl gələnlərin hamısı oğru və quldur idi. Amma qoyunlar onlara qulaq asmadı. Qapı mənəm. Kim məndən girərsə, xilas olar. Girib çıxar, və özünə otlaq tapar. Oğru yalnız qarət etmək, öldürmək və tələf etmək üçün gəlir. Mən isə gəldim ki, onlar həyata, bol həyata malik olsun. Yaxşı çoban mənəm. Yaxşı çoban qoyunlar uğrunda canını qurban verər. Qoyunların çobanı olmayan muzdur isə canavarın gəldiyini görəndə onları atıb qaçar. Çünki qoyunların sahibi deyil. Canavar da onları qapıb, pərən-pərən salar. Muzdur qaçar, çünki muzdurdur. Qoyunlar üçün qayğı çəkməz. Yaxşı çoban mənəm. Necə ki, ata məni tanıyır və mən atanı tanıyıram, eləcə də özümünküləri tanıyıram. Özümünkülər də məni tanıyır. Mən quzular uğrunda canımı qurban verirəm. Bu ağıldan olmayan başqa quzularım var ki, onları da gətirməliyəm. Onlar da səsimi eşidəcək, beləcə tək sürü, tək çoban olacaq. Buna görə də ata məni sevir. Çünki mən canımı qurban verirəm ki, sonra onu geri alım. Canımı məndən heç kəs ala bilməz, amma onu özüm verirəm. Onu verməyə də, sonra geri almağa da ixtiyarım var. Bu əmri atamdan almışam. Bu sözlər üstündə yəhudilər arasında yenə fikir ayrılığı düşdü. Onların çoxu dedi, Onda cin var, dəlidir. Niyə ona qulaq asırsınız? Başqaları dedi, Bunlar cinə tutulmuş adamın sözləri deyil. Cin heç kör adamın gözlərini aça bilər? O vaxt Yerusəlimdə təqdis bayramı keçirilirdi. Qış idi. İsa məbədin həyətində olan Süleymanın eyvanında gəzirdi. Yahudilər İsa'nın ətrafına yığılıb ona dedilər. Nə vaxta qədər ürəyimizi intizarda saxlayacaqsan? Əgər sən Məsihsənsə, bizə açıq söylə. İsa onlara cavab verdi. Sizə söylədim, amma buna inanmırsınız.
Atamın adıyla gördüyüm işler mənim barəmdə şəhadət edir. Amma siz inanmırsınız. Çünki mənim quzularımdan deyilsiniz. Quzularım səsimi eşidir, mən də onları tanıyıram və mənim ardımca gəlirlər. Mən onlara əbədi həyat verirəm. Onlar heç vaxt həlak olmayacaq və heç kim onları əlimdən qapmayacaq. Onları mənə verən atam hamıdan böyükdür. Onları heç kim atanın əlindən qapa bilməz. Mən və ata birik. Yahudilər yenə yerdən daş götürdülər ki, onu daşqalaq eləsinlər. İsa onlara dedi, Sizə atadan gələn çoxlu yaxşı iş göstərdim. Siz bunların hansına görə məni daşqalaq eləmək istəyirsiniz? Yahudilər ona cavab verdi, Səni yaxşı işinə görə deyil, insan olduğun halda özünü Allah sayaraq küfr etdiyinə görə daşqalaq edirik. İsa onlara dedi, Məyər sizin öz qanununuzda yazılmayıb ki, demişəm, siz Allahlarsınız. Allah öz kəlamını göndərdiyi adamlara Allahlarsınız deyir. Müqəddəs yazı ki, pozula bilməz. Bəs siz niyə Allahın oğluyam dediyim üçün mənə, atanın təqdis edib dünyaya göndərdiyi şəxsə küfr edirsən deyirsiniz. Əgər atamın işlərini görmürəmsə, mənə inanmayın. Amma bu işləri görürəmsə, mənə inanmasanız da bunlara inanın. Onda atanın məndə, mənim də atada olduğumu anlayıb bilərsiniz. Onlar yenə İsa'nı tutmağa çalışdı. Amma o, əllərindən sıyrılıb çıxdı. İsa yenə İordanın o biri sahilinə, Yəhyanın əvvəllər bəftiz etdiyi yerə getdi və orada qaldı. Çoxlu adam onun yanına gəlib dedi, Yahya heç bir əlamət göstərməsə də, onun bu adam barədə dediyi bütün sözlər doğru çıxdı. Bir çox adam da orada İsa'ya iman etdi. Yahya 11. fəsil Lazar adlı bir adam xəstələnmişdi. O, Məryəm də bacısı Martanın yaşadığı Betaniya kəndindən idi. Rəbbin üzərinə ətirli yağ çəkib, ayaqlarını saçları ilə silən həmin Məryəm idi. Xəstələnən Lazar onun qardaşı idi. Bu səbəbdən iki bacı, Ya Rəbb, sevdiyin adam xəstədir, deyə İsa'ya xəbər göndərdi. İsa bunu eşidib, dedi, Bu xəstəliyin nəticəsi ölüm yox. Allahın izzəti və Allah oğlunun bununla izzət qazanması olacaq. İsa Martanı, onun bacısını və Lazarı sevirdi. Buna görə də Lazarın xəstələndiyini eşidəndə olduğu yerdə daha iki gün qaldı. Sonrasa şagirdlərə, Yenə Yəhudeyaya gedək, dedi. Şagirdlər ona dedi, Rabbi, oradakı yahudilər biraz əvvəl səni daşqalaq etməyə çalışırdı. Sən yenə də ora qayıdırsan? İsa cavab verdi, Gündə 12 saat yoxdurmu? Kim gündüz vaxtı gəzərsə, büdürəməz. Çünki bu dünyanın nurunu görür. Lakin kim gecə vaxtı gəzərsə, büdürəyər. Çünki daxilində nur yoxdur. İsa bu sözləri söylədikdən sonra onlara dedi, Dostumuz Lazar uyuyub, mən onu oyatmaq üçün gedirəm. Onda şagirdlər ona dedi, Əgər uyuyubsa, sağalacaq. İsa onun ölümü barədə danışmışdı, amma onlar elə bildilər ki, yuxuya getdiyini söylüyüb. Onda İsa onlara açıqca dedi, Lazar ölüb, mən də sizin uğrunuzda, İman etməyiniz üçün orada olmadığıma sevinirəm. Amma gəlin onun yanına gedək. Əkiz adlanan Thomas o biri şagirdlərə dedi, Biz də gedək ki, onunla öləyik. İsa gəlib Lazarın artıq 4 gündən bəri qəbirdə olduğunu bildi. Betaniya Yerusəlimin 15 stadi məsafəsində idi.
bir çox Yahudi Marta və Məryəmə qardaşlarının ölümünə görə təsəlli verməyə gəlmişdi. Marta İsa'nın gəldiyini eşidəndə onu qarşılamağa çıxdı. Ancaq Məryəm evdə oturmuşdu. Marta İsa'ya dedi: Ya Rəb, əgər sən burada olsaydın, qardaşım ölməzdi. Amma bilirəm ki, sən indi də Allahdan nə diləsən, o sənə verəcək. İsa ona: Qardaşın diriləcək, dedi. Marta ona dedi: Bilirəm ki, dirilmə zamanı, son gündə o da diriləcək. İsa ona dedi: Dirilmə və həyat mənəm. Mənə iman edən ölsə də yaşayar. Yaşayıb mənə iman edən də heç vaxt ölməz. Buna inanırsanmı? Marta ona cavab verdi: Bəli, ya Rəb. İnanıram ki, dünyaya gəlməli olan Allahın oğlu Məsih sənsən. Marta bunu söylədikdən sonra gedib bacısı Məryəmi gizlicə çağırdı və dedi: Müəllim buradadır, səni çağırır. Məryəm bunu eşidən kimi tez qalxıb İsa'nın yanına getdi. İsa hələ kəndə girməyib, Martanın onu qarşıladığı yerdə qalmışdı. Məryəmlə birgə evdə olan və ona təsəlli verən yahudilər, qadının tez qalxıb bayra çıxdığını görəndə, elə bildilər ki, ağlamaq üçün qəbrin yanına gedir. Buna görə də onun ardınca getdilər. Məryəm İsa'nın olduğu yerə gəlib onu gördü və ayaqlarına düşüb dedi: Ya Rəb, əgər sən burada olsaydın, qardaşım ölməzdi. İsa onun və yanında gələn yahudilərin ağladığını görəndə əhvalı pozuldu və təlaşa düşdü. İsa onlardan: Mərhumu haraya qoymuşsun? Deyə soruşdu. Ona: Ağa, gəl bax, dedilər. İsa ağladı. Onda yahudilər: Bax, onu necə də sevirmiş, söylədilər. Lakin onlardan bəzisi dedi: Körün gözlərini açan bu şəxs bir şey edə bilməzdi ki, bu adam ölməsin. O zaman İsa yenə əhvalı pozulmuş halda qəbirin yanına gəldi. Qəbir bir mağara idi və ağzına daş qoyulmuşdu. İsa: Daşı götürün, dedi. Mərhumun bacısı Marta ona dedi: Ya Rəb, artıq iyilənib, 4 gündür ki ölüb. İsa dedi: Axı mən sənə söyləmədim mi, iman etsən, Allahın izzətini görəcəksən? Beləcə daşı götürdülər. İsa da başını yuxarı qaldırıb dedi: Ey ata, məni eşitdiyin üçün sənə şükr edirəm. Bilirəm ki, məni həmişə eşidirsən. Lakin bunu ətrafımda duran xalq üçün söylədim ki, məni sən göndərdiyinə inansınlar. Bu sözləri söylədikdən sonra: Lazar, bayra çıx, deyə bəkdən qışqırdı. Ölü də bayra çıxdı. Onun əl-ayağı sarğılarla və üzü dəsmalla bağlanmışdı. İsa onlara: Onu açın və buraxın getsin, dedi. Onda Məryəmin yanına gələn və İsa'nın nə etdiyini görən yahudilərin bir çoxu ona iman etdi. Lakin onlardan bəzisi fariseylərin yanına gedib İsa'nın nə etdiyini onlara danışdı. Onda başçı kahinlər və fariseylər ali şuranı toplayıb dedilər: Nə edək? Bu adam çoxlu əlamət göstərir. Əgər ona mane olmasaq, hamı ona iman edəcək. Romalılar da gəlib məbədimizi və millətimizi məhv edəcək. Orada olanlardan biri, həmin il baş kahin olan Qayafa, onlara dedi: Siz heç nə bilmirsiniz. Başa düşmürsünüz ki, bütün bu millətin məhv olmağındansa, bir adamın xalq uğrunda ölməsi sizin üçün daha yaxşıdır. O, bu sözləri özündən söyləmədi. Lakin o il baş kahin olduğu üçün peyğəmbərlik edib xəbər verdi ki, İsa bu millətin uğrunda, təkcə millətin uğrunda deyil,
Allah'ın her tarafa sefalanmış evlatlarını bir yere toplamak için ölecek. Böylece o günden itibaren İsa'nı öldürmeyi karar aldılar. Buna göre de İsa daha Yahudilerin arasında açık gezmirdi. Oradan çöllüye yakın diyara, Efraim adlanan şehre gitti. Ve şagirdlerle orada kaldı. Yahudilerin Pasha bayramı yakınlaşırdı. Çoklu adam paçlanmak için Pasha'dan kabak kentlerden Yeruşalim'e gitti. Onlar İsa'nı aktarırdılar. Ve məbette dayanıp birbirlerine deyirdiler. Necə fikirləşirsiniz? O bayrama hiç gelmeyecek? Başçı kahinler ve fariseyler onu tutmak məqsədiyle harda olduğunu kim bilirsə göstersin deyə əmir vermişdilər. Yahya 12. fəsil. Pasxadan 6 gün əvvəl İsa Betaniyə gəldi. İsa'nın ölüler arasından dirilttiği Lazar da oradaydı. Orada İsa'nın şerefine ziyafet verdiler. Marta hizmet edirdi. Lazar da İsa ile birge süfre arkasında oturanların arasındaydı. Meryem ise bir litre çok kıymetli halis nard yağını götürerek İsa'nın ayaklarına çekip onları saçlarıyla sildi. Yağın ətri evi bürüdü. Lakin İsa'nın şagirdlerinden biri, ona xəyanət edəcək Yahuda İskariot dedi. Ne için bu ətir 300 dinara satılıb yoxsullara verilmedi? Bu sözü yoxsulların qayğısına qaldığı üçün deyil, oğru olduğuna göre söyledi. Çünkü özündə olan pul qutusuna qoyulanların bir hissəsini oğurluyordu. Onda İsa dedi. Kadını rahat bırak, koy bunu benim dəfin günüm için saxlasın. Çünkü yoksullar hemşe sizin yanınızdadır. Ben ise hemşe yanınızda olmayacağım. Yahudilerden büyük bir kütle İsa'nın orada olduğunu öğrenende, hem İsa'ya göre hem de onun ölüler arasından dirilttiği Lazar'ı görmek için oraya geldi. Onda başçı kahinler öz aralarında Lazar'ı da öldürmeyi karar aldılar. Çünkü Lazar'a göre çoxlu Yahudi gedib İsa'ya iman edirdi. Ertesi gün bayrama gelen büyük kütle İsa'nın Yeruşalim'e geleceğini işitende hurma budarları götürerek onu karşılamaya çıkardı. Onlar Hosanna! Rabbin ismiyle gelen İsrail'in padişahına alkış olsun! Diye kışkırırdı. İsa bir sıpa takıp beline vurdu. Nece ki yazılıp. Ey Siyon kızı, korkma. Bak, padişahın bir sıpıya minip gelir. Şagirdleri o zaman bu şeyleri anlamadılar. Lakin İsa izzetlenenden sonra baresinde bunun yazıldığını ve halkın ona ne ettiğini yada saldılar. İsa'nın Lazar'ı kabirden çağırıp ölüler arasından dirilttiği zaman onun yanında olan cemaat buna şahit idi. Halk İsa'nın bu alameti gösterdiğini eşitmişti. Buna göre de onu karşılamaya çıktı. Bu sebepten fariseyler birbirlerine dediler. Baxın, elinizden bir iş gelmir. Artık alem onun ardınca getdi. Bayramda Yeruşalim'e ibadete gelenler arasında bazı Yunanlar da var idi. Onlar Galileya'nın Betsaida şehrinden olan Filip'in yanına gelip, Ağa, biz İsa'nı görmek istiyoruz. Deye xayiş ettiler. Filip gelip Andrey'e söyledi. Andrey ve Filip de birge gelip İsa'ya haber verdi. İsa cevabında dedi. Beşer oğlunun izzetlenmey vakti geldi. Doğrusunu size deyirəm. Eğer bir buğda denesi torpağa düşüp ölmürse, tek kalır. Ama ölürse, çoxlu məhsul verir. Öz canını seven kəs onu itirer. Bu dünyada canı için kaygı çekmeyense
onu əbədi həyat üçün qoruyar. Kim mənə xidmət etmək istəsə, ardımca gəlsin. Mən harda olacamsa, mənim xidmətçim də orada olacaq. Kim mənə xidmət etsə, ata ona hörmət edəcək. İndi ürəyim təlaş keçirir. Nə deyim? Ey ata, məni bu andan xilas et, deyimmi? Lakin mən elə bu an üçün gəldim. Ey ata, öz adını izzətləndir. Bunun cavabında göydən, öz adımı izzətləndirdim, yenə də izzətləndirəcəyim, deyə bir səs gəldi. Orada duran xalqın bir qismi, göy guruldadı, dedi. Başqaları isə, onunla bir mələk danışdı, söylədi. İsa cavab verdi. Bu səs mənim üçün deyil, sizin üçün gəldi. İndi isə bu dünyaya hökm veriləcək və bu dünyanın hökmdarı bayra atılacaq. Mən yerdən yuxarı qaldırılsam, bütün insanları özümə cəzb edəcəyəm. İsa bu sözü söyləməklə necə bir ölümlə öləcəyinə işarə etdi. Xalq onun cavabında dedi, qanundan eşitdiyimizə görə Məsih əbədi qalacaq. Bəs sən niyə bəşər oğlu yuxarı qaldırılmalıdır deyirsən? Bu bəşər oğlu kimdir? Onda İsa onlara dedi, qısa bir müddət də nur sizin aranızda olacaq. Nurunuz olarkən gəzin ki, sizi qaranlıq tutmasın. Çünki qaranlıqda gəzən hara getdiyini bilməz. Nurunuz var ikən, nura iman edin ki, nur övladları olasınız. İsa bu sözləri söyləyəndən sonra gedib onlardan gizləndi. Onların qabağında bu qədər əlamət göstərdiyi halda, yenə ona iman etmirdilər. Bunlar ona görə baş verdi ki, Yeşaya peyğəmbərin bu sözləri yerinə yetsin. Ya Rəbb, xəbərimizə kim inandı? Rəbbin gücü kimə zühur oldu? Onlar iman edə bilmirdi. Ona görə ki, Yeşaya başqa yerdə deyib, Allah onların gözlərini kör etdi və ürəklərini kütləşdirdi ki, gözləri ilə görməsinlər, ürəkləri ilə anlamasınlar və mənə sarı dönməsinlər ki, mən onlara şəfa verim. Yeşaya İsa'nın ehtişamını gördüyü üçün bu sözləri deyərək onun barəsində danışıb. Bununla bərabər rəhbərlərdən bir çoxu İsa'ya iman etdi. Lakin sinagogdan qovulmasınlar deyə fariseylərə görə bunu açıq bildirmədilər. Çünki insanlardan izzət qazanmağı Allahdan izzət almaqdan artıq sevdilər. İsa nida edib dedi, mənə iman edən mənə deyil, məni göndərənə iman edir. Məni görən də məni göndərəni görür. Mən dünyaya nur olub gəldim ki, mənə iman edən hər kəs qaranlıqda qalmasın. Kim sözlərimi eşidib onlara riayət etməzsə, mən onu mühakimə etmərəm. Çünki dünyanı mühakimə etmək üçün deyil, onu xilas etmək üçün gəldim. Məni rədd edib sözlərimi qəbul etməyəni mühakimə edən bir şey var. Bu da mənim söylədiyim sözdür ki, son gündə onu mühakimə edəcək. Çünki mən özümdən söyləmədim. Məni göndərən ata nə deyəcəyim və nə söyləyəcəyim haqqında mənə əmr verdi. Mən bilirəm ki, onun əmri əbədi həyatdır. Beləcə mənim söylədiklərimi ata mənə necə dedisə, eləcə də söyləyirəm. Yəhya 13-cü fəsil. Pasxa bayramı ərəfəsi idi. İsa artıq bu dünyadan ayrılıb, atanın yanına gedəcəyi məqamın gəldiyini bilirdi.
O, dünyada özünə məxsus olanları həmişə sevmişdi və axıra qədər də sevdi. Axşam yeməyi zamanı İblis artıq ona xəyanət etmək fikrini Şimon İskariotoğlu Yahudanın ürəyinə qoymuşdu. İsa, atanın hər şeyi onun ixtiyarına verdiyini, Allahdan gəldiyini və Allahın yanına qayıdacağını bilirdi. O, süfrədən qalxıb üst paltarını bir yana qoydu və bir dəsmal götürüb belinə bağladı. Sonra ləyənə su töküb, şagirdlərin ayaqlarını yumağa və belinə bağladığı dəsmalla silməyə başladı. İsa, Şimon Peterə yaxınlaşanda, o İsa'ya, "Ya Rəb, sən mi mənim ayaqlarımı yuyacaqsan?" dedi. İsa cavabında ona dedi, "Mənim nə etdiyimi sən indi bilməzsən, amma sonra anlayacaqsan." Peter ona dedi, "Mənim ayaqlarımı heç vaxt yumayacaqsan." İsa ona cavab verdi, "Əgər səni yumasam, mənim yanımda yerin olmaz." Şimon Peter ona dedi, "Ya Rəb, təkcə ayaqlarımı deyil, əllərimi və başımı da yu." İsa ona dedi, "Çinmiş adam üçün təkcə ayaqlarını yumaq kifayətdir. Çünki başdan başa təmizdir. Siz də təmizsiniz, amma hamınız yox." Çünki ona kimin xəyanət edəcəyini bilirdi. Buna görə də hamınız təmiz deyilsiniz, söylədi. İsa onların ayaqlarını yuduqdan sonra paltarını geyindi və yenə süfrəyə oturaraq onlara dedi, "Mənim sizə nə etdiyimi bilirsinizmi? Siz məni müəllim və Rəbb deyə çağırırsınız və doğru deyirsiniz, çünki mən elə oyam. İndi ki, mən Rəbb və müəllim olduğum halda sizin ayaqlarınızı yudum, siz də bir-birinizin ayaqlarını yumalısınız. Çünki sizə nümunə göstərdim ki, mənim sizə etdiyimi siz də bir-birinizə edəsiniz. Doğrusunu sizə deyirəm, qul ağasından, elçi də onu göndərəndən üstün deyil. Əgər bu şeyləri bilib onlara əməl edirsinizsə, bəxtiyarsınız. Hamınız barədə söyləmirəm, mən öz seçdiklərimi tanıyıram. Amma qoy çörəyimi yiyən mənə xəyanət etdi deyən müqəddəs yazı yerinə yetsin. İndi bu şeylər baş verməzdən əvvəl sizə bunları söyləyirəm ki, baş verəndə inanasınız. O mənəm. Doğrusunu sizə deyirəm. Mənim göndərdiyim bir nəfəri qəbul edən şəxs məni qəbul edər. Məni qəbul edən də məni göndərəni qəbul edər." İsa bu sözləri söylədikdən sonra ürəyi təlaşa düşdü və şəhadət edib dedi, Doğrusunu sizə deyirəm, sizlərdən biri mənə xəyanət edəcək." Şagirdlər onun kimin barəsində danışdığını bilməyib, çaşqınlıq içində qalaraq bir-birlərinə baxdılar. Şagirdlərdən biri, İsa'nın sevimli şagirdi onun köksünə sığınmışdı. Şimon Peter həmin şagirdə işarə elədi ki, kimin barəsində danışdığını ondan soruşsun. Həmin şagird İsa'nın sinəsinə əylərək ondan soruşdu, "Ya Rəb, o kimdir?" İsa cavab verdi, "Bu çörək tikəsini batırıb kimə versəm, odur." Tikəni batırıb Şimon İskariotoğlu Yahudaya verdi. Yahuda tikəni alan kimi şeytan onun içinə girdi. İsa ona, "Nə edəcəksənsə tez et," dedi. İsa'nın bunun niyə ona söylədiyini süfrədə oturanların heç biri başa düşmədi. Pul qutusu Yahudada olduğu üçün bəziləri güman etdi ki, İsa ona, "Bayrama bizə lazım olan şeyləri al, yaxud yoxsullara bir şey ver," deyir. Yahuda tikəni alan kimi dərhal bayra çıxdı. Artıq gecə idi. O çıxandan sonra İsa dedi, "İndi bəşər oğlu izzətləndi
və Allah da onda izzətləndi. İndi ki Allah onda izzətləndi, Allah da onu özündə izzətləndirəcək, tezliklə izzətləndirəcək. Ey övladlarım, az bir müddət də sizinlə olacağım. Siz məni axtaracaqsınız. Yəhudilərə, mənim getdiyim yerə siz gələ bilməzsiniz dediyim kimi, indi sizə də bunu söyləyirəm. Sizə yeni bir əmr verirəm. Bir-birinizi sevin. Mən sizi sevdiyim kimi, siz də bir-birinizi sevin. Əgər bir-birinizə məhəbbətiniz olsa, bütün insanlar biləcək ki, siz mənim şagirdlərimsiniz. Şimon Peter İsa'dan soruşdu. Ya Rəb, hara gedirsən? İsa cavab verdi. Getdiyim yerə indi ardımca gələ bilməzsən, amma sonra ardımca gələcəksən. Peter ona dedi. Ya Rəb, niyə indi ardımca gələ bilmərəm? Sənin üçün canımı qurban verərəm. İsa ona dedi. Mənim üçün canını qurban verərsən? Doğrusunu sənə deyirəm. Xoruz banlamazdan əvvəl sən məni 3 dəfə inkar edəcəksən. Yəhya 14-cü fəsil. Qoy ürəyiniz təlaşa düşməsin. Allaha iman edin. Mənə də iman edin. Atamın evində çoxlu məskən var. Əgər olmasaydı, sizə deyərdimmi ki, sizin üçün yer hazırlamağa gedirəm? Gedib sizin üçün yer hazırlayandan sonra yenə gəlib sizi öz yanıma götürəcəyəm ki, mənim olduğum yerdə siz də olasınız. Gedəcəyim yerə aparan yolu tanıyırsınız. Tomas İsa'ya dedi. Ya Rəbb, hara gedəcəyini bilmirik. Yolu necə tanıya bilərik? İsa ona dedi. Yol, həqiqət və həyat mənəm. Mənim vasitəm olmadan heç kim atanın yanına gələ bilməz. Əgər məni tanısaydınız, atamı da tanıyardınız. İndidən siz onu tanıyırsınız, onu görmüsünüz. Filip ona dedi. Ya Rəb, atanı bizə göstər. Bu bizim üçün kifayətdir. İsa ona dedi. Xeyli müddətdir ki, mən sizinləyəm. Məni tanımadın mı, Filip? Məni görən atanı görmüş olur. Bəs sən niyə atanı bizə göstər deyirsən? Mənim atada, atanın da məndə olduğuna inanmırsam. Sizə söylədiyim sözləri özümdən söyləmirəm. Məndə olan ata öz işlərini görür. Mən atadıyam, ata da məndədir. Bu sözümə inanın, heç olmasa o işlərə görə inanın. Doğrusunu sizə deyirəm. Mənə iman edən şəxs, mənim etdiyim işləri özü də edəcək, hətta bunlardan da artığını edəcək. Çünki mən atanın yanına gedirəm və mənim adımla hər nə diləsəniz, onu edəcəyəm ki, ata oğulda izzətlənsin. Əgər mənim adımla məndən bir şey diləsəniz, onu edəcəyəm. Əgər məni sevirsinizsə, əmrlərimə riayət edəcəksiniz. Mən də atadan xahiş edəcəyəm və o, sizə başqa bir vəsadətçi göndərəcək ki, daim sizinlə olsun. O, həqiqət ruhudur. Onu dünya qəbul edə bilməz, çünki onu nə görür, nə də tanıyır. Sizsə onu tanıyırsınız, çünki sizinlə qalır və daxilinizdə olacaq. Sizi yetim qoymaram, yanınıza gələcəyəm. Az bir müddətdən sonra dünya daha məni görməyəcək. Amma siz məni görəcəksiniz. Mən yaşadığım üçün siz də yaşayacaqsınız. O gün biləcəksiniz ki, mən atamdayam.
siz məndəsiniz və mən sizdiyəm. Kim əmrlərimə bağlı qalıb onlara riayət edirsə, məni sevən odur. Məni sevəni atam sevəcək. Mən də onu sevib, özümü ona zahir edəcəyəm. İskariot deyil, o biri Yahuda ona dedi. Ya Rəb, necə olacaq ki, özünü dünyaya deyil, bizə zahir eləyəcəksən? İsa ona cavab verdi. Kim məni sevsə, sözümə riayət edər. Atam da onu sevər və biz onun yanına gəlib onunla məskən salarıq. Məni sevməyənsə, sözlərimə riayət etməz. Eşitdiyiniz söz mənim deyil. Məni göndərən atanın sözüdür. Hələ yanınızda qalarkən sizə bu sözləri söylədim. Lakin vəsadətçi, atanın mənim adımla göndərəcəyi müqəddəs ruh hər şeyi sizə öyrədəcək və söylədiyim bütün sözləri yadınıza salacaq. Aranızda sülh qoyub gedirəm. Öz sülhümü sizə verirəm. Mən onu sizə dünyanın verdiyi kimi vermirəm. Qoy ürəyiniz təlaşa düşməsin və qorxmayın. Sizə indi gedirəm, sonra yenə yanınıza gələcəyəm söylədiyimi eşitdiniz. Əgər məni sevsəydiniz, atanın yanına gedəcəyimə sevinərdiniz. Çünki ata məndən üstündür. Bunu indi öncədən sizə söylədim ki, baş verəndə buna inanasınız. Daha sizinlə çox danışmayacağam. Çünki bu dünyanın hökmdarı gəlir. Onun mənim üzərində heç bir səlahiyyəti yoxdur. Ancaq dünya bilməlidir ki, mən atanı sevirəm və ata mənə nə əmr etdisə, ona əməl edirəm. İndi isə qalxın burdan gedək. Yəhya 15-ci fəsil. Mən həqiqi meyniyəm, atam da bağbandır. Məndə olub bəhrə verməyən hər budağı atam qoparır. Bəhrə verən hər budağı isə budayıb təmizləyir ki, daha çox bəhrə versin. Sizə söylədiyim söz sayəsində siz artıq təmizsiniz. Məndə qalın, mən də sizdə qalım. Budaq meynədə qalmasa özündən bəhrə vermədiyi kimi, siz də məndə qalmasanız, bəhrə verə bilməzsiniz. Meynə mənəm, sizsə budaqlarsınız. Kim məndə qalsa, mən də onda qalsam, çoxlu bəhrə verər, çünki mənsiz heç nə edə bilməzsiniz. Kim məndə qalmasa, budaq kimi kənara atılıb quruyar. Belə budaqlar yığılıb oda atılaraq yanar. Əgər məndə qalsanız və sözlərim sizdə qalsa, nə istəyirsinizsə onu diliyin, sizə veriləcək. Sizin çoxlu bəhrə verərək mənim şagirdlərim olmağınızla atam izzətlənir. Ata məni sevdiyi kimi mən də sizi sevdim. Mənim məhəbbətimdə qalın. Əgər əmrlərimə riayət etsəniz, mənim məhəbbətimdə qalacaqsınız, necə ki, mən atamın əmrlərinə riayət edərək onun məhəbbətində qalıram. Bu sözləri sizə söylədim ki, sevincim sizdə olsun və sevinciniz kamil olsun. Mənim əmrim belədir. Mən sizi sevdiyim kimi, siz də bir-birinizi sevin. Heç kəsin məhəbbəti, dostları uğrunda canını qurban verən adamın məhəbbətindən üstün ola bilməz. Əgər sizə əmr etdiyim şeylərə əməl etsəniz, siz mənim dostlarımsınız. Artıq sizə qul demirəm, çünki qul ağasının nə etdiyini bilmir. Mən sizə dost deyirəm, çünki atamdan eşitdiyim bütün sözləri sizə bildirdim. Siz məni seçmədiniz, mən sizi seçib təyin etdim ki,
gedib bəhrə verəsiniz və bəhrəniz çox qalsın. Beləcə, mənim adımla atadan nə diləyirsinizsə, o sizə verəcək. Beləliklə, sizə əmr edirəm. Bir-birinizi sevin. Əgər dünya sizə nifrət edərsə, onda yada salın ki, sizdən əvvəl mənə nifrət edib. Əgər dünyadan olsaydınız, dünya özündən olan sizləri sevərdi. Amma siz dünyadan deyilsiniz. Mən sizi dünyadan seçdim, buna görə dünya sizə nifrət edir. Mənim sizə söylədiyim sözü yadınıza salın. Qul ağasından üstün deyil. Əgər məni təqib etdilərsə, sizi də təqib edəcəklər. Mənim sözümə riayət etdilərsə, sizin də sözünüzə riayət edəcəklər. Lakin bunların hamısını sizə mənim adıma görə edəcəklər, çünki məni göndərəni tanımırlar. Əgər gəlib onlara söyləməsəydim, günahları olmazdı. Ancaq indi günahları üçün bəhanələri yoxdur. Mənə nifrət edən atama da nifrət edir. Əgər məndən başqa heç kəsin etmədiyi işləri onların arasında etməsəydim, günahları olmazdı. Amma indi mənim nə etdiyimi gördülər, həm mənə, həm də atama nifrət etdilər. Lakin bu ona görə baş verdi ki, öz qanunlarında yazılan mənə nahaqdan nifrət etdilər sözü yerinə yetsin. Atadan sizə göndərəcəyim vəsadətçi, atanın yanından çıxan həqiqət ruhu gəldiyi zaman mənim barəmdə şəhadət edəcək. Siz də şəhadət edəcəksiniz, çünki başlanğıcdan mənimlə birlikdəsiniz. Yəhya 16-cı fəsil. Büdürəməyəsiniz deyə bunları sizə söylədim. Sizi sinagoglardan qovacaqlar. Hətta o zaman gəlir ki, sizi öldürən hər kəs Allaha xidmət etdiyini zənn edəcək. Onlar bunları edəcək, çünki nə atanı, nə də məni tanıdılar. İndi bu şeyləri sizə bildirdim ki, vaxtı gələndə sizə söylədiyimi yada salasınız. Əvvəldən bunları sizə söyləmədim. Çünki sizinlə birlikdə idim. İndi isə məni göndərənin yanına gedirəm və heç biriniz məndən hara gedirsən deyə soruşmur. Amma sizə bu şeyləri söylədiyim üçün ürəyiniz kədərlə doldu. Bununla belə mən sizə həqiqəti söyləyirəm. Mənim getməyim sizin xeyrinizədir. Çünki getməsəm, vəsadətçi yanınıza gəlməz, amma getsəm, onu sizə göndərəcəyəm. O gələndə günah, salihlik və mühakimə barədə dünyanı ifşa edəcək. Günah barədə, çünki mənə iman etmirlər. Salihlik barədə, çünki atanın yanına gedirəm və daha məni görməyəcəksiniz. Mühakimə barədə, çünki bu dünyanın hökmdarı mühakimə olunur. Hələ sizə söylənəcək çoxlu sözüm var. Amma indi bunlar ağlınıza sığmaz. Lakin o, həqiqət ruhu gələndə sizə hər həqiqətə yol göstərəcək. Çünki heç nəyi özündən söyləməyəcək. Nə eşidirsə, onu söyləyəcək və gələcəyi sizə bildirəcək. O məni izzətləndirəcək, çünki mənim olandan götürüb sizə bildirəcək. Atanın hər nəyi varsa mənimdir. Ona görə də mənim olandan götürüb sizə bildirəcək söylədim. Az bir müddətdən sonra məni artıq görməyəcəksiniz. Az bir müddətdən də sonra məni yenə görəcəksiniz. O vaxt İsa'nın bəzi şagirdləri bir-birinə dedilər. Az bir müddətdən sonra məni görməyəcəksiniz, az bir müddətdən də sonra yenə görəcəksiniz və
Ve çünkü atanın yanına gedirəm sözlerinin mənası nədir? Öz aralarında soruşdular. Söylediği az bir müddət nə deməkdir? Nə dediyin anlamırıq. İsa ondan soruşmaq istədiklərini bilib, onlara dedi. Az bir müddətdən sonra məni görməyəcəksiniz. Az bir müddətdən də sonra yenə görəcəksiniz sözüm barədə mi bir-birinizdən soruşursunuz? Doğrusunu sizə deyirəm. Siz ağlayıb nalə çəkəcəksiniz. Dünya isə sevinəcək. Siz kədərlənəcəksiniz. Amma kədəriniz sevincə dönəcək. Qadın doğuş zamanı kədərlənər, çünki vaxtı çatıb. Amma uşağı doğandan sonra dünyaya bir insan gətirməyinin sevincinə görə çəkdiyi ağrını yaddan çıxarar. Beləcə, siz də indi kədərlisiniz. Lakin mən sizi yenə görəcəyəm. Onda ürəyiniz sevinəcək və heç kəs sevincinizi sizdən ala bilməyəcək. O gün məndən heç nə soruşmayacaqsınız. Doğrusunu sizə deyirəm. Mənim adımla atadan nə diləyirsinizsə, o sizə verəcək. İndiyə qədər mənim adımla heç nə diləmədiniz. Diliyin, alacaqsınız. Ta ki sevinciniz kamil olsun. Sizə bu şeyləri məsələlərlə söylədim. İndi elə bir zaman gəlir ki, daha məsələlərlə sizinlə danışmayacağam. Amma ata barədə sizə açıq danışacağam. O gün siz mənim adımla diləyəcəksiniz. Mən sizin barənizdə atadan bir şey xahiş edəcəyimi söyləmirəm. Axı ata özü sizi sevir. Çünki siz məni sevdiniz və mənim Allahın yanından gəldiyimə inandınız. Atanın yanından dünyaya gəldim, yenə dünyanı tərk edib atanın yanına gedirəm. Şagirdləri dedi, budur, indi açıq danışırsan, heç bir məsəl söyləmirsən. İndi anlayırıq ki, sən hər şeyi bilirsən və heç kəsin səndən soruşmasına ehtiyacın yoxdur. Buna görə də Allahdan gəldiyinə inanırıq. İsa onlara dedi, İndi inanırsınız mı? Budur, hər birinizin dağılıb öz evinə gedəcəyiniz və məni tək qoyacağınız vaxt gəlir və artıq gəlib. Amma mən tək deyiləm. Çünki ata mənimlədir. Məndə sülhünüz olsun deyə bunları sizə söylədim. Dünyada əziyyətiniz var. Amma cəsarətli olun. Mən dünyaya qalib gəldim. Yəhya 17-ci fəsil. İsa bunları söylədikdən sonra başını göyə qaldırıb dedi. Ey ata, vaxt gəldi. Öz oğlunu izzətləndir ki, oğul da səni izzətləndirsin. Sən ona bütün bəşər üzərində səlahiyyət verdin ki, ona verdiyin şəxslərin hamısına əbədi həyat versin. Əbədi həyat da budur ki, səni, yeganə həqiqi Allahı və göndərdiyin İsa Məsihi tanısınlar. Mən yerinə yetirməyi tapşırdığın işi tamamlamaqla səni yeryüzündə izzətləndirdim. Ey ata, dünya yaranmazdan əvvəl mən sənin yanında olarkən malik olduğum izzəti indi mənə öz yanında ver. Dünyadan mənə verdiyin adamlara sənin adını aşkar etdim. Onlar səninki idi. Sən onları mənə verdin və onlar sənin sözünə riayət etdi. İndi də bilirlər ki, mənə verdiyin bütün şeylər səndəndir. Çünki mənə bildirdiyin sözləri onlara bildirdim, onlar da qəbul etdi. Sənin yanından çıxıb gəldiyimi əminliklə bildilər və məni sən göndərdiyinə inandılar. Mənim onlar üçün xahişim var. Dünya üçün deyil,
Mənə verdiyin kəslər üçün xahişim var. Çünki onlar səninkidir. Mənim olan hər şey sənindir. Sənin olanların da mənimdir və mən onlarda izzətlənmişəm. Mən artıq dünyada deyiləm. Onlarsa dünyadadır və mən sənin yanına gəlirəm. Ey müqəddəs ata, onları mənə verdiyin adınla qoru ki, bizim kimi bir olsunlar. Onlarla birlikdə olduğum zaman, onları mənə verdiyin adınla qoruyurdum. Onları saxladım və müqəddəs yazı yerinə yetsin deyə, həlakə gedən adamdan başqa onlardan heç biri həlak olmadı. İndi isə sənin yanına gəlirəm. Dünyada ikən bu sözləri söyləyirəm ki, mənim sevincim onlarda kamil olsun. Mən onlara sənin sözünü verdim. Dünya isə onlara nifrət etdi. Çünki mən dünyadan olmadığım kimi, onlar da dünyadan deyil. Onları dünyadan götürməyi deyil, şər olandan qorumağı səndən xahiş eləyirəm. Mən dünyadan olmadığım kimi, onlar da dünyadan deyil. Onları həqiqətlə təqdis et. Sənin sözün həqiqətdir. Sən məni dünyaya göndərdiyin kimi, mən də onları dünyaya göndərdim. Mən özümü onların uğrunda təqdis edirəm ki, onlar da həqiqətlə təqdis olunsun. Yalnız onlar üçün deyil, onların sözü ilə mənə iman edənlər üçün də xahiş edirəm ki, hamısı bir olsun. Ey ata, sən məndə, mən də səndə olduğum kimi, onlar da bizdə olsun ki, dünya sənin məni göndərdiyinə inansın. Mənə verdiyin izzəti mən də onlara verdim ki, biz bir olduğumuz kimi onlar da bir olsun. Mən onlarda, sən də məndə olmaqla bütünlüklə bir olsunlar ki, dünya sənin məni göndərdiyini, məni sevdiyin kimi onları da sevdiyini bilsin. Ey ata, istəyirəm ki, mənə verdiyin şəxslər də mənim olduğum yerdə mənimlə birlikdə olub, mənim izzətimi görsünlər. Bu izzəti dünya yaranmazdan əvvəl məni sevdiyin üçün mənə verdin. Ey ədalətli ata, dünya səni tanımadı, mənsə səni tanıdım. Bunlar da sənin məni göndərdiyini bildi. Sənin adını onlara bildirdim və yenə bildirəcəyəm ki, sənin mənə bəslədiyin məhəbbət onlarda olsun, mən də onlarda olum. Yəhya 18-ci fəsil. İsa bunları söylədikdən sonra şagirdləri ilə birgə çıxıb, Qidron vadisinin o biri tayına keçdi. Orada bir bağça var idi. İsa və şagirdləri ora girdi. Ona xəyanət eləyən Yahuda da bu yeri tanıyırdı. Çünki İsa tez-tez şagirdləri ilə orada yığışırdı. Beləcə Yahuda bir alay əskərlə başçı kahinlərin və fariseylərin göndərdiyi bəzi mühafizəçiləri götürüb, çıraqlar, məşəllər və silahlarla ora gəldi. İsa başına gələcək hər şeyi bildiyi üçün qabağa çıxdı və "Kimi axtarırsınız?" deyə onlardan soruşdu. Ona cavab verdilər: "Nazaretli İsa'nı." İsa onlara "Mənəm." dedi. Ona xəyanət edən Yahuda da onlarla yanaşı idi. İsa onlara "Mənəm" deyəndə geri çəkilib yerə qapandılar. Onda yenə "Kimi axtarırsınız?" deyə onlardan soruşdu. Onlar da "Nazaretli İsa'nı." dedilər. İsa cavab verdi: "Sizə dedim ki, mənəm. Əgər mən axtarırsınızsa, yanımdakıları buraxın getsinlər." Bunu etdi ki,
əvvəlcə dediyi, mənə verdiyin şəxslərin heç birini həlak olmağa qoymadım sözü yerinə yetsin. Şimon Peterin yanında qılınc var idi. Onu çəkib, baş kahinin qulunu vuraraq sağ qulağını kəsdi. O qulun adı Məlik idi. Onda İsa Peterə dedi. Qılıncı qınına qoy. Atanın mənə verdiyi kasanı içməyim mi? Beləcə minbaşı ilə alay və Yahudi başçılarının mühafizəçiləri İsa'nı tutub əl-qolunu bağladılar. Onu əvvəlcə xananın yanına apardılar. Çünki xanan o il baş kahin olan Qayafanın qaynatası idi. Bu həmin Qayafa idi ki, bir adamın xalq uğrunda ölməsi yaxşıdır deyə Yahudi başçılarına məsləhət vermişdi. Şimon Peter və başqa bir şagird İsa'nın ardınca gedirdi. Baş kahin o şagirdi tanıdığı üçün, o, İsa ilə birlikdə baş kahinin həyətinə girdi. Peter isə bayırda qapının yanında durmuşdu. O vaxt baş kahinin tanıdığı həmin şagird bayıra çıxıb, qapıçı qızla danışdı və Peteri içəri gətirdi. Bu arada qapıçı qız Peterdən soruşdu. Yoxsa sən də bu adamın şagirdlərindənsən? O isə, xeyr, deyiləm, dedi. Soyuq olduğu üçün qullar və mühafizəçilər orada ocaq qalamışdılar və ətrafında dayanıb isinirdilər. Peter də onlarla yanaşı dayanıb isinirdi. O vaxt baş kahin İsa'dan şagirdləri və təlimi barədə soruşdu. İsa ona cavab verdi. Mən dünyaya açıq söyləmişəm. Yəhudilərin hamısının toplaşdıqları sinagoglarda və məbəddə həmişə təlim öyrədirdim. Mən heç nəyi gizli söyləməmişəm. Niyə məndən soruşursan? Nə dediyimi eşidən adamlardan soruş. Axı onlar mənim söylədiyim şeyləri bilir. İsa bu sözləri söyləyəndən sonra orada duran mühafizəçilərdən biri, Baş kahinə belə cavab verirsən? Deyib, ona bir şillə vurdu. İsa ona cavab verdi. Əgər haqsız danışdımsa, haqsız olduğunu sübut et. Əgər doğru dedimsə, onda məni nə üçün vurursan? Xanan onu əl-qolu bağlı halda baş kahin Qayafanın yanına göndərdi. Şimon Peter bayırda durub isinirdi. Ondan soruşdular. Yoxsa sən də onun şagirdlərindənsən? O inkar edib, Xeyr, deyiləm, söylədi. Baş kahinin qullarından biri Peterin vurub qulağını kəsdiyi adamın qohumu idi. Həmin qul, Səni bağçada onunla birlikdə görmədim, deyə Peterdən soruşdu. Peter yenə inkar etdi. Həmin anda xoruz banladı. Sonra Yahudi başçıları İsa'nı Qayafanın yanından vali sarayına apardılar. Səhər açılırdı. Amma özləri vali sarayına girmədilər ki, murdar olmasınlar və Pasqa yeməyini yeyə bilsinlər. Ona görə də Pilat bayıra, onların yanına çıxıb dedi. Bu adamı nədə ittiham edirsiniz? Onlar Pilata cavab verdi. Əgər bu adam cinayətkar olmasaydı, onu sənə təslim eləməzdik. Pilat onlara dedi. Onu siz götürüb öz qanunumuza görə mühakimə edin. Yahudi başçıları Pilata dedi. Bizim heç kəsi edam eləməyə icazəmiz yoxdur. Onlar belə dedi ki, İsa'nın necə bir ölümlə öləcəyinə işarə eləyərək söylədiyi söz yerinə yetsin. Pilat yenə vali sarayına girdi. İsa'nı çağırıb ona dedi. Yahudilərin padişahı sənsən? İsa cavab verdi. Sən bunu özündən mi söyləyirsən? Yoxsa başqaları sənə mənim barəmdə danışdı? Pilat dedi. Məyər mən Yahudiyəm? Səni öz millətin və başçı kahinlər mənə təslim elədi. Söylə, nə eləmsən?
İsa cavab verdi: Mənim padişahlığım bu dünyadan deyil. Əgər mənim padişahlığım bu dünyadan olsaydı, xidmətçilərim Yahudi başçılarına təslim edilməməyim üçün döyüşərdi. Amma indi mənim padişahlığım buradan deyil. Pilat ona dedi: Demək, sən padişahsan? İsa cavab verdi: Sənin dediyin kimi mən padişahım. Mən həqiqət barədə şəhadət etmək üçün doğulub dünyaya gəldim. Həqiqətdən olan hər kəs mənim səsimə qulaq asar. Pilat ona: Həqiqət nədir? Dedi. Bunu deyəndən sonra yenə bayra, Yahudilərin yanına çıxıb onlara dedi: Mən onda heç bir təqsir görmürəm. Axı sizdə bir adətdir ki, Paska zamanı mən sizin üçün bir nəfəri azad edirəm. İndi istəyirsinizsə, sizin üçün Yahudilərin padişahını azad edeyim. Bunun cavabında onlar yenə bağırıb dedi: Bu adamı yox, Barabbanı azad elə. Barabba isə bir quldur idi. Yahya 19-cu fəsil. Onda Pilat İsa'nı aparıb qamçılatdı. Əskərlər də tikandan bir taç hörüb onun başına qoydular və ona tünd qırmızı paltar geyindirdilər. Onlar İsa'nın yanına gəlib: Yahudilərin padişahı sağ olsun! deyirdilər və ona şillə vururdular. Pilat yenə bayra çıxıb Yahudilərə dedi: Budur, onu bayra sizin yanınıza gətirirəm ki, onda bir təfsir görmədiyimi biləsiniz. O zaman İsa başında tikandan taç, əynində tünd qırmızı paltar bayra çıxdı. Pilat onlara dedi: O adam budur. Başçı kahinlər və mühafizəçilər onu gördükdə: Çarmıqa çək! Çarmıqa çək! Deyə bağırdı. Pilat onlara dedi: Onu özünüz götürüb çarmıqa çəkin. Çünki mən onda bir təqsir görmürəm. Yahudilər ona cavab verdilər: Bizim bir qanunumuz var. Bu qanuna görə o ölməlidir. Çünki özünü Allahın oğlu adlandırır. Pilat bu sözü eşidəndə daha da qorxdu. Yenə vali sarayına girib İsa'dan soruşdu: Sən hardansan? Amma İsa ona cavab vermədi. Pilat ona dedi: Mənə cavab vermirsən? Bilmirsən ki, səni azad eləməyə yaxud çarmıxa çəkməyə səlahiyyətim var? İsa ona cavab verdi: Əgər sənə yuxarıdan verilməsəydi, mənim üzərimdə heç bir səlahiyyətin olmazdı. Buna görə də məni sənə təslim edənin günahı daha böyükdür. Bundan sonra Pilat onu azad eləməyə çalışdı. Ancaq Yahudilər bağırıb dedilər: Əgər bu adamı azad etsən, Qeysərin dostu deyilsən. Kim özünü padişah elan edirsə, Qeysərə qarşı çıxmış olur. Pilat bu sözü eşitdikdə İsa'nı bayra apardı və İbranicə Qabbata, yəni daş döşəmə deyilən yerdə hökm kürsüsünə oturdu. Pasxaya hazırlıq günü idi. 6-cı saat radələri idi. Pilat Yahudilərə: Padişahınız budur! Dedi. Amma onlar: Yox, rədd olsun! Rədd olsun! Onu çarmıqa çək! Deyə bağırdı. Pilat onlardan soruşdu: Padişahınızı çarmıxa çəkin. Başçı kahinlər cavab verdilər: Qeysərdən başqa padişahımız yoxdur. Onda Pilat İsa'nı çarmıxa çəkilmək üçün onlara təslim etdi. Əskərlər İsa'nı götürüb apardılar. İsa çarmıxını özü daşıyaraq İbranicə Qalqota, yəni kəllə yeri adlanan yerə çıxdı. Orada onu
ve başka iki nəfəri çarmıxa çəkdilər. Biri İsa'nın sağında, o biri isə solunda idi. İsa da ortada idi. Pilat bir lövhə yazıb onu çarmıxın üstündə astırdı. Orada belə yazılmışdı: Yahudilərin padişahı, Nazaretli İsa. Yahudilərin bir çoxu bu lövhəni oxudu. Çünki İsa'nın çarmıxa çəkildiyi yer şəhərə yaxın idi. Və lövhədə İbranicə, Latınca və Yunanca yazılmışdı. Bunu görüb Yahudi başçı kahinləri Pilata dedi: Yahudilərin padişahı yox, özünü Yahudilərin padişahı adlandıran yaz. Pilat cavab verdi: Nə yazdımsa yazdım. Əskərlər İsa'nı çarmıxa çəkdikləri zaman onun paltarlarını götürüb hər əskər üçün bir pay olmaqla 4 hissəyə böldülər. Tikişsiz və başdan ayağa toxunma olan köynəyini götürdülər. Onlar bir-birinə dedi: Bunu cırmayaq, püşk ataq, görək kimin olur. Müqəddəs yazıdakı aralarında paltarlarını bölüşdürdülər, geyimim üçün püşk attılar. Sözü yerinə yetsin deyə əskərlər bunu etdi. İsa'nın çarmıxı yanında anası, anasının bacısı, Klopanın arvadı Məryəm və Məcdəlli Məryəm dayanmışdı. İsa anasını və onun yanında öz sevimli şagirdinin dayandığını gördükdə anasına dedi: Ana, bu sənin oğlundur. Sonra isə şagirdə dedi: Bu da sənin anandır. Həmin andan sonra şagird onu öz evinə apardı. Daha sonra İsa hər şeyin artıq tamam olduğunu bilərək müqəddəs yazı tam yerinə yetsin deyə susadım dedi. Orada şərab sirkəsi ilə dolu bir qab qoyulmuşdu. Bir süngəri şərab sirkəsinə batıraraq züfayə taxıb İsa'nın ağzına yaxınlaşdırdılar. İsa şərab sirkəsini daddı. Sonra tamam oldu dedi və başını əyib ruhunu tapşırdı. Hazırlıq günü olduğuna görə Yahudi başçıları Pilatdan çarmıxa çəkilənlərin baldırlarının qırılmasını və cəsədlərin götürülməsini xahiş etdilər. Onlar cəsədlərin şənbə günü çarmıxda qalmasını istəmirdilər. Çünki o şənbə günü böyük bir bayram idi. Onda əskərlər gəlib əvvəl İsa ilə çarmıxa çəkilən bir adamın, sonrasa o biri adamın baldırlarını qırdılar. İsa'nın yanına gələndəsə onun artıq öldüyünü görüb baldırlarını qırmadılar. Amma əskərlərdən biri onun böyrünü nizə ilə deşdi və o anda oradan qan və su axdı. Bunu görən adam özü şəhadət edir və onun şəhadəti doğrudur. Sizin də iman etməyiniz üçün həqiqəti söylədiyini bilir. Bunlar ona görə oldu ki, müqəddəs yazıdakı onun bir sümüyü də qırılmayacaq sözü yerinə yetsin. Yenə başqa bir yazıda bədənini deşdikləri şəxsə baxacaqlar deyilir. Bundan sonra Arimateyalı Yusif Pilatdan İsa'nın cəsədini götürməyi xahiş etdi. Yusif İsa'nın şagirdi idi. Amma Yahudi başçılarından qorxduğu üçün bunu gizli saxlayırdı. Pilat ona izin verdi və Yusif gəlib İsa'nın cəsədini götürdü. Vaxtı ilə gecə ikən İsa'nın yanına gələn Nikodim də gəlib 100 litraya qədər qarışıq mirra və əzvay gətirdi. İsa'nın cəsədini götürüb Yahudilərin dəfn adətinə uyğun olaraq ətirlərlə birgə kətan bezlərə sarıldılar. İsa'nın çarmıxa çəkildiyi yerdə bir bağça,
bu bahçanın içinde de hele hiç kesin koyulmadığı teze bir qəbir var idi. Qəbir yaxında olduğuna göre İsa'nın cesedini ora koydular. Çünkü o gün Yahudilerin hazırlık günü idi. Yahya 20. fəsil. Həftənin ilk günü tezden, hələ qaranlıq ikən Məcdəli Məryəm qəbrin yanına gəldi. O gördü ki, daş qəbrin ağzından götürülüb. Onda qaçıb Şimon Petrlə İsa'nın sevimlisi olan o biri şagirdin yanına gəldi və onlara dedi: Rəbbi qəbirdən aparıblar və hara qoyulduğunu bilmirik. Petrlə o biri şagird bayıra çıxıb qəbirə tərəf getdi. İkisi birgə qaçırdı. Amma o biri şagird Petrdən daha cəld qaçdı və qabaqca qəbirə o çatdı. Əyilib içəri baxdı və kətan bezlərin düşüb qaldığını gördü. Ancaq içəri girmədi. O vaxt onun ardınca Şimon Petr də gəlib qəbirə girdi. O, düşüb qalan kətan bezləri və İsa'nın başına qoyulmuş dəsmalı gördü. Dəsmal kətan bezlərin yanında deyil, başqa bir yerdə bükülü qalmışdı. Onda qəbirin yanına qabaqca gələn o biri şagird də içəri girib bunları gördü və iman etdi. Çünki İsa'nın mütləq ölülər arasından diriləcəyini bildirən müqəddəs yazını onlar hələ anlamırdı. Beləcə şagirdlər yenə evlərinə qayıtdı. Məryəmsə ağlayaraq qəbrin bayrında dayanmışdı. Ağlaya-ağlaya əyilib qəbrin içinə baxdı. Orada ağ paltar geymiş iki mələk gördü. Biri İsa'nın cəsədinin qoyulduğu yerin başında, o biri isə ayağında oturmuşdu. Onlar Məryəmdən: Ey qadın, niyə ağlayırsan? Deyə soruşdu. Məryəm də onlara dedi: Rəbbini qəbirdən aparıblar və hara qoyduqlarını bilmirəm. Bunu deyəndən sonra arxaya dönüb İsa'nın orada dayandığını gördü. Amma onun İsa olduğunu bilmədi. İsa ondan soruşdu: Ey qadın, niyə ağlayırsan? Kim axtarırsan? Məryəm onun bağban olduğunu güman eləyərək dedi: Ağa, əgər onu sən aparmısansa, hara qoyduğunu mənə söylə, mən də onu götürüm. İsa ona: Məryəm, dedi. O da dönüb İsa'ya İbranicə: Rabbuni, dedi. Rabbuni müəllim deməkdir. İsa ona dedi: Mənə toxunma, çünki mən hələ atanın yanına qalxmamışam. Amma qardaşlarımın yanına gedib onlara söylə: Öz atamın, sizin atanızın, öz Allahımın, sizin Allahınızın yanına qalxıram. Məcdəlli Məryəm şagirdlərin yanına gəldi. Onlara: Rəbbi görmüşəm, deyib onun özünə bunları söylədiyini bildirdi. O gün həftənin ilk günü axşam çağı Yahudi başçılarından qorxduqları üçün şagirdlərin olduqları yerin qapıları bağlı olsa da, İsa içəri girdi. O, ortada durub, onlara: Sizə salam olsun, dedi. Bunu söyləyib onlara əllərini və böyrünü göstərdi. Şagirdlər də Rəbbi görüb sevindilər. İsa yenə onlara dedi: Sizə salam olsun. Ata məni göndərdiyi kimi, mən də sizi göndərirəm. Bunu söylədikdən sonra onların üzərinə üfürərək dedi: Müqəddəs ruhu alın. Kimin günahlarını bağışlasanız, bağışlanır. Kimin günahlarını bağışlamasanız, bağışlanmamış qalır. Lakin 12 şagirddən biri, Əkiz adlanan Tomas, İsa gələndə onların yanında deyildi. O biri şagirdlər Tomasa:
Rəbbi gördük, deyəndə onlara söylədi. Əgər onun əllərində mıxların açdığı yaraları görməsəm, mıxların yerinə barmağımla toxunmasam, böyrünə də əlimi qoymasam, buna heç inanmaram. 8 gündən sonra İsa'nın şagirdləri yenə otaqda toplaşanda, Thomas da onların yanında idi. Qapılar bağlı olsa da, İsa içəri girdi. O ortada durub, "Sizə salam olsun," dedi. Bundan sonra Thomas'a söylədi, "Barmağını bura uzat, əllərimə bax, əlini də uzat, böyrümə qoy. İmansız olma, imanlı ol." Thomas cavab verib ona, "Ya Rəbbim və Allahım," dedi. İsa ona dedi, "Sən məni gördüyün üçünmü iman etdin? Görmədən iman edənlər nə bəxtiyardır." İsa şagirdlərinin gözü önündə bir çox başqa əlamətlər də göstərdi ki, bu kitabda yazılmayıb. Amma burdakılar onun üçün yazılıb ki, siz İsa'nın Məsih, Allahın oğlu olduğuna inanasız və iman eləyərək onun adı ilə həyata malik olasız. Yəhya 21-ci fəsil. Bu hadisələrdən sonra İsa Tiberiya gölünün kənarında yenə şagirdlərə göründü. Bu belə oldu. Şimon Peter, əkiz adlanan Thomas, Qalileyanın Qana kəndindən olan Natanael, Zavdayın oğulları və onun başqa iki şagirdi birlikdə idi. Şimon Peter onlara, "Balıq ovuna gedirəm," dedi. O birilər də ona, "Biz də səndən gedirik," dedi. Onlar gedib qayığa mindilər. Amma o gecə bir şey tuta bilmədilər. Günəş doğarkən İsa sahildə dayanmışdı. Amma şagirdlər onun İsa olduğunu bilmədilər. İsa onlara dedi, "Uşaqlar, yeməyə bir şey tutmuşsunuzmu?" Ona, "Xeyr," deyə cavab verdilər. İsa yenə dedi, "Toru qayığın sağ tərəfinə atın. Orada tapacaqsınız." Eləcə də atdılar və o qədər balıq tutdular ki, toru çəkə bilmirdilər. Onda İsa'nın sevimli şagirdi Peterə, "Bu Rəbdir," söylədi. Şimon Peter onun Rəbb olduğunu eşidən kimi, əynindən çıxardığı üst paltarına bürünüb gölə atıldı. O biri şagirdlərsə balıq torunu çəkə-çəkə qayıqda gəldilər. Çünki sahildən uzaq deyildilər. Cəmi 200 qulaç məsafədə idilər. Onlar quruya çıxanda orada közərmiş ocağı, onun üzərinə qoyulmuş balığı və yanında olan çörəyi gördülər. İsa onlara dedi, "İndi tutduğunuz balıqlardan gətirin." Şimon Peter qayığa minib, 153 böyük balıqla dolu toru quruya çəkdi. Balıq lap çox olsa da, tor yırtılmadı. İsa onlara dedi, "Gəlin səhər yeməyi yeyin." Şagirdlərdən heç biri ondan "Sən kimsən?" deyə soruşmağa cəsarət eləmirdi. Çünki onun Rəbb olduğunu bilirdilər. İsa gəlib çörəyi götürdü və onlara verdi. Eləcə balığı da verdi. İsa ölülər arasından dirildikdən sonra artıq üçüncü dəfə idi ki, şagirdlərə görünürdü. Səhər yeməyindən sonra İsa Şimon Peterə dedi, "Ey Yəhya oğlu Şimon, məni bunlardan çox sevirsənmi?" Peter ona dedi, "Bəli, ya Rəbb, səni sevdiyimi bilirsən." İsa ona dedi, "Quzularımı bəslə." İkinci dəfə yenə Peterə dedi, "Ey Yəhya oğlu Şimon, məni sevirsənmi?"
O da İsa'ya dedi: Bəli, ya Rəbb, səni sevdiyimi bilirsən. İsa ona dedi: Quzularımı otar. Üçüncü dəfə Peterə dedi: Ey Yahya oğlu Şimon, məni sevirsənmi? Peter üçüncü dəfə İsa'nın ona məni sevirsənmi sualını verməyinə kədərləndi və ona dedi: Ya Rəbb, sən hər şeyi bilirsən, səni sevdiyimi bilirsən. İsa ona dedi: Quzularımı bəslə, doğrusunu sənə deyirəm. Cavan olanda qurşağını özün bağlayıb, istədiyin yerə gedərdin. Amma qocalanda əllərini uzadacaqsan və başqası sənin qurşağını bağlayıb, istəmədiyin yerə aparacaq. İsa bunu ona görə söylədi ki, Peterin necə öz ölümü vasitəsilə Allahı izzətləndirəcəyinə işarə eləsin. Bunu söylədikdən sonra ona, Ardımca gəl, dedi. Peter də arxaya dönüb İsa'nın sevimli şagirdinin ardlarınca gəldiyini gördü. Bu, həmin şagird idi ki, axşam yeməyi zamanı İsa'nın sinəsinə əyilib, Ya Rəbb, sənə xəyanət edəcək adam kimdir, demişdi. Peter bu şagirdi görüb İsa'ya dedi: Ya Rəbb, bəs o necə olacaq? İsa ona dedi: Əgər mən gələnə qədər onun sağ qalmasını istəyirəmsə, bundan sənə nə? Sən ardımca gəl. Beləcə, o şagirdin ölməyəcəyi barədə imanlı bacı-qardaşlar arasında söz yayıldı. Amma İsa onun ölməyəcəyini deməmişdi. Sadəcə olaraq, əgər mən gələnə qədər onun sağ qalmasını istəyirəmsə, bundan sənə nə, demişdi. Bu hadisələrə şəhadət edərək, bunları yazan həmin şagirddir. Biz də bilirik ki, onun şəhadəti etibarlıdır. İsa'nın etdiyi çoxlu başqa şeylər də var. Əgər bunlar da bir-bir yazılsaydı, fikrimcə, yazılan kitablar heç dünyaya sığmazdı.